Dostlar salam. Dostlar salam. Özüm biraz tez açdım streami ki 6 dəqiqə ərzində soruşa bilim ki səsimi normal eşidirsiniz, məni normal görürsüz ya yox. Live chatı da açım paralel olaraq. Əgər səsim normal gəlirsə və məni normal eşidirsinizsə zəhmət olmasa yazın. Aleykə salam Vüsal. Çox xahiş edirəm, müəllim yox, Cavid. Ha, super. Salam Ruslan. Ruslan, mən sənin bütün yazdıqlarını görmüşəm. Üzürlü bil, yalan danışmayacağam, görməmişəm. Sadəcə olaraq bir neçə gündür bəzi işlər üst-üstə gəlir deyən səninlə heç cür kontakta keçə bilmirəm. İnşallah streamdən sonra bir dənə yazışarıq. Mən yəqin ki özüm də paralel streami özümdə açaram. Birdən 5 dəqiqə gözləyərik dostlar. 5 dəqiqə inşallah başlayacağıq. Sadəcə olaraq özümdə də streami açım və görüm ki hər şey əladır, yaxşıdır. Deməli, birincidə streamdən sonra bir dənə yazışarıq. Ha, streami mute elədim ki chatları görə bilim. Super, super. Bunu da elədik. Deməli, 5 dəqiqə səbirli olaq dostlar. Ondan sonra, deməli, rəsmi PDF-imiz üzrə dərsə başlayacağıq. Red Hat Enterprise Linux 9 əməliyyat sistemi haqqında olacaq dərs. Qismət olsa bu günləri istəyirəm heç olmasa 3-4 chapter qutarım. Burdan olacaq. Yəni linki share eləmişəm. Yəni burdan birbaşa olaraq dərs olacaq. Elə birbaşa olaraq burdan scroll eləyəcəm və izah eləyəcəm dərsi. İnşallah. Prost sadəcə olaraq gəl 4 dəqiqəmizi də gözləyək. 8 demişik deyən cəmaat görsün rahat. Ya gəlib çatdıra bilsin özündə. Dörd dəqiqəmizi də gözləyək və başlayaq. Belə deyim də, bilmirəm neçə nəfər, hələ ki 3 nəfər qoşulub. İlk stream dərsim olacaq. Bundan qabaq onlayn dərs demişəm, onlayn və bəzi platformanın üzərindən. YouTube üzərindən streamer olaraq ilk dəfədir dərs deyirəm. Ona görə bəzi problemlər ola bilər. O problemləri çəkinmədən yazın, mən o problemləri çalışacağım ki, gələn dərsə düzəldim inşallah, Allah qoysa. Çox sağ ol, Emil. 3 dəqiqəmiz qalıb, dostlar. 3 dəqiqəmizi də gözləyək və başlayaq inşallah. Son 3 dəqiqə mən sizə musiqi keyfi yaşadaraq oturmaq istəyirəm. Boş-boşuna gözləməyək də, oturmuşkən mahnıya da qulaq asaq. Nə mahnı seçim? Mahnı, mahnı. Mahnı tapdım. Yox, dumanın başqa mahnısı xoşuma gəlir. Dumanın baxın mahnısı xoşuma gəlir. Kimseyi görmedim ben, senden daha güzel. Kimseyi tan... Salam Vaqif, bilmirəm Vaqifdir ya Sadıqdır, ikisizə də salam olsun. Tanımadım ben, senden daha özel. Kimselere de...
bakmadım, aklımdan geçer. Kimseyi tanımadım ben, senden daha güzel. Son bir rəqəmimiz qalıbdır. Senden daha güzel. Senden daha güzel. Senden daha güzel. Budur, 8 tamamdır. Bu o deməkdir ki, streamimiz başlayır. Hamınız xoş gəlmisiniz dostlar. Hamınızı salamlayıram. İnşallah Allah qoysa bizim planımız Red Hat Certified Administrator kursunu keçməkdir. Bunun üçün biz əsasən 2 dərs keçəcəyik. 2 PDF üzrə keçəcəyik. Bu Red Hat'ın rəsmi dərsliyi olan RH-124-dür və ondan sonra RH-134-dür. Bütün mövzuları əhatə edəcəyik və rəsmi PDF üzrə keçəcəyik dərsləri. Əsas məsələlərdən biri budur ki, dostlar, bu təlimdə iştirak eləmək üçün sizin minimal bilikləriniz olmalıdır. Bu nə biliklərdir? Ən azından siz sistem administrator çalışmalısınız. Helpdesk bilikləri lazımdır. Yəni, ya helpdesk, ya sistem administrator kimi fəaliyyətiniz olmalıdır. Bu kurs sırfdan başlayanlar üçün deyil. Ona görə yəni bunu nəzərə alın və mən də çox bəzi şeyləri belə deyim də dərindən gedib baş izah eləməyəcəm. Mən bir çox şeyləri yəni PDF əsasında, kurs əsasında nə varsa onları izah eləyəcəm. Amma yəni belə deyim də kimsə məndən sorsa ki, memory nədir, CPU nədir, proses nədir? Proses nədini izah eləyəcəm, amma yəni memory, CPU nədir, falan nədir, CPU load oldu, CPU yükləndi, nə deməkdir? Bu şeylər izah olunmayacaq. Bunun üçün yəni basic biliklər lazımdır. Dediyim kimi, dərsimi mən planlaşdırdığım üzrə, fikirləşdiyim üzrə. Hardasa inşallah yəqin ki 2 ay çəkər. Hər stream belə deyim də mən planlayıram ki, hər streamdə mövzunun ağırlığından asılı olaraq mövzunun ağırlığından asılı olaraq 2 və ya 3 dərsə keçim. Yox, sorry, 2-3 dərsə yox, zəng gəldi, çaşdım, baş qarışdı. 2-3 minimum chapter keçim, amma elə mövzular var. Bu günləri məsəl üçün planlamışam 4 chapter keçim. Mən özüm biraz da vaxt uzadıram ki, gecikən dostları varsa qoşulsun. Belə 4 chapter keçmək istəyirəm, amma maksimal vaxt 2 saat olacaq. Amma elə dərslərimiz olacaq ki, saat yarım falan çəkəcək, çünki mənim yorğunluğumdan asılı olaraq, yəqin ki başa düşürsünüz, bir veriş demişəm, mənim də aparatım ətdəndir. Ona görə, yəni mən də yorula bilərəm. Belə, ilk mövzumuz, yəqin ki, yəni, requirements haqqında danışdım. Yəni, əsasən, burada birinci səhifələr requirements gedir. Lab məsələsi necə olacaq? Lab məsələsi olacaq belə ki, bax, bu mövzulardır, hansı ki 124-də keçəcəyik. Deməli, biz başlayacaq Linux nədir? Access command line, manage file from command lines, get help. Editorlardan danışacaq, lokal user və qruplar yaratmaqdan danışacaq. Fayllara access, ondan sonra monitoring, manage Linux process, control service daemons, configure and secure SSH-dən danışacaq. Analyze and storage log-dan danışacaq. Manage networking-də, Linux-da networking-i dəyişməkdən, archive and transfer files, install and update software package, access Linux file system, ondan sonra analyze server and get support-dan danışacaq, comprehensive review ən sonda kiçik keçdiklərimiz haqqında bir imtihan olacaq. Bəli, Emil, yaddaşda qalacaq. Mən indidən bir dənə söz deyim. Mən suallara hər chapterdən sonra cavab verəcəm. Dərhal cavab verməyəcəm. Siz suallarınızı yazın. Mən chapteri qutardım. Keçib sizin suallarınıza baxıb cavab verəcəm. Mövzunu danışdığım ərzində suallara cavab verməyəcəm. Bir də ki, suallar dərs haqqındadırsa cavab verəcəm. Məsəl üçün, mən Red Hat
administration haqqında danışıram, amma siz mənə sual verirsinizsə ki, nə bilim, Palo Alto-nu necə nastroyk eləmək olar, mən onu danışmayacağam, cavab verməyəcəm. Burada bir sözlədir, dostlar, burada incimiyyün, sadəcə olaraq mən bir neçə dəfə təlim demişəm, təlimçi mövzudan uzaqlaşanda dərs qalır bir tərəfə, çox başqa-başqa mövzulardan danışılır və bu da hər dəfə dərsə ziyan verir. Ona görə yalnız və yalnız dərsə aid suallar cavablandırılacaq. Deməli, beləsinə, bu haqda yəqin ki, hamımıza aydındır. Və bizim birinci chapter-mıza başlayırıq. Bismillah eləyirik. İnşallah ki, Allah uğur eləyər. Get started with Red Hat Enterprise Linux. Ümumiyyətlə, Linux nədir? What is Linux? Və çox qısa olaraq Linux-un tarixindən danışacağım. Çox qısa olaraq, yəni belə mamutlara gəlib çıxmayacaq. Sadəcə olaraq 2-3 cümlədə demək istəyirəm ki, Linux 1991-ci ildə Finlandiyalı tələbə olan Linus Torvalds tərəfindən yaradılmış kerneldir. Linus Torvalds özünə Minix əməliyyat sistemi yükləyir və Minix əməliyyat sistemini qurur. Minix əməliyyat sistemi isə Andrew Tanabao tərəfindən yazılıb. Ona görə indiyənə kimi Andrew Tanabao Linux-u əməliyyat sistemi kimi tanımır və aralığında qırğın gedir, belə deyək. Andrew Tanabao da əjdaha bir adamdır, yəni elə belə adam deyil. Deməli, Linus Torvalds bu Minix əməliyyat sistemini götürür və onun üzərində kernel yazır, Linux adlı kernel yazır və ilk dəfə tələbə çatında bunun haqqında yazır ki, mən Linux adlı kernel yaratdım. Və bunun üzərində artıq bütün digər işlər, yəni həmin kernelin üzərində package manager yazılması və s. və o kerneli əməliyyat sistemi halına gətirilməsi başlayır və Linux-un üzərində bir çox distributivlər qurulur. Minix-lə Linux-un isə kökü Unix-ə gedir. Biz Unix-in tarixi haqqında danışmayacağıq. Unix adlı sistem artıq olmasa da bütün bugünkü Linux və Unix dediyimiz sistemlər Unix-based sistemlərdir. Unix özü PDP-7 4 kilobayt memoriyaya malik olan PDP-7 adlı bir maşında yazılmışdı ilk dəfə, amma onun haqqında danışıb, belə deyim, uzaqlaşmayacağıq mövzudan. Bizim əsas məqsədimiz Red Hat Enterprise Linux-dur. Yaxşı, Linux nədir bildiyi? Linux kerneldir. Bəs niyə görə mən Linux öyrənməliyəm? Niyə Linux istifadə etməliyəm və niyə onu öyrənməliyəm sualı ortaya çıxır. Linux bugünümüzdə IT mütəxəssislərin öyrənməli olduğu və başa düşməli olduğu kritikal texnologiyadır. Notion kritikal texnologiyadır, çünki Linux dünyada çox geniş istifadə olunur. Yəni, o dərəcədə geniş istifadə olunur ki, istifadəçilər gündəlik internet üzərindən fərqli applicationlar, web servislər, alış-veriş saytları, müxtəlif platformalardan istifadə edirlər. Bunların 99% Linux üzərində qurulmuş platformalardır. Linux yalnız internetdə istifadə olunmur, dostlar. Linux dünya birjalarında istifadə olunur. Linux bizim televizorlarda istifadə olunur. Bütün smart TV-lər Linux-un üzərində işləyir. Bütün network avadanlıqlar Linux üzərində işləyir. Burada switchlər, routerlar, bütün şəbəkə avadanlıqları Linux üzərində işləyir. Bundan başqa bütün satış və processing, bütün satış və bir çox processing sistemləri Linux üzərində işləyir. Data center solutionlar Linux üzərindədir. Bir çox cloud sistemləri Linux üzərindədir. Və sonda hamının bu günləri öyrənmək istədiyi və geniş fürsət alan konteyner texnologiyaları birbaşa olaraq Linux üzərindədir. Dünyada 500 superkompüter var, hansı ki bu superkompüterlər həddən artıq böyük kompüterlərdir, hansı ki tayərlərin uçuşlarını hesablayırlar, onların trayektoriyalarını çəkib verirlər. Onlar Linux üzərindədir, cloud sistemləri var, o superkompüterlər içində ki, hansı ki cloud sistemlərini idarə edir, onlar Linux sistemi üzərindədir. Və sonda Microsoft Windows-un öz data centerlərində həddindən artıq çox Linux istifadə olunur. Yəni, Azure-da demək olar ki, elə hətta deyərdim 60% serverlər, yalan danışmayayım, yəni minimum 50% serverlər Linux üzərindədir. Bunu başa düşdük. Yaxşı, bəs belə deyim də, what makes Linux great? Linux-u bu qədər ucaldan, bu qədər belə deyək də, super eləyən nədir?
Linuxun open source nüvəsidir. Linuxu bu qədər böyük eləyən, dostlar, onun open source nüvəsidir. Open source olmaq nədir? Open source olmaq siz proqram təminat kodunu görmək, onun necə işlədiyini görmək imkan verir. Siz bu kodu üzərində müxtəlif eksperimentlər apara bilərsiniz, dostlar. Etdiyiniz dəyişiklikləri sərbəst paylaşa bilərsiniz. Open source dəyişiklikləri, yəni rahat ola bilməsini təmin edir bizim üçün. Linux bizə CLI vasitəsilə rahat və çox güclü scripting dili kimi istifadə etməyə imkan verir. Linuxun əsas məntiqi istifadəçiləri CLI üzərindən bütün administrativ işləri görə bilir. Bu isə öz növbəsində, yəni bizim CLI üzərindən bütün əməliyyatları eləyə bilməyimiz bizə avtomatizasiyanı asanlaşdırır və sistemlərin deployment və applicationların lokal və remote idarə olunmasını asanlaşdırır. Digər kernelə malik sistemlərdən fərqli olaraq Linux kernelində bu işlər əvvəlcədən integrate olunub, yəni və bu onun üzərində qurulub, kernelin birbaşa olaraq üzərində qurulub. Linuxun əsas üstünlüklərindən biri də hal-hazırda şey deyil, yəni bəy tərifi getmir, bunu deyim. Yəni Linux sisteminin həqiqətən malik olduğu özəllikləri danışıram. Bizdə paralel olaraq Microsoft Windows-dan da dərs deyən dostlar olacaq və Microsoft Windows-un da öz növbəsində. Baxın, bir dənə qısaca haşiyə çıxın, bunu deyim. Ondan sonra Linux-un qaydacıyıq. Bəzi yeni başlayan dostlar Linux-a həddindən artıq o rahibdən çox, papadan çox daha katolik olmaq məsələsinə gəlir, çıxır məsələ. Başlayırlar heyt eləməyə, Windows-dan zəhləm gedir. Öz notebookunda halbuki Windows işlədir, evdə Windows işlədir. Və yaxud birinci dəfə Ubuntu-nu yazır. Bu məndə də olub, düzün deyəcəm. Mən də ilk dəfə Ubuntu-nu yazdım, Facebook-da yazdım ki, nifrət eləyirəm Windows-a. Zaman keçəndən sonra, bir müddət siz təcrübə yığandan sonra başa düşürsünüz ki, bu dərəcədə heyt eləmək düzgün deyil. Siz bugün inteqrə olunmuş sistemlər dövründə yaşayırıq. Siz elə yer, elə platforma olacaq ki, siz mütləq Microsoft məhsullarda işlətməli olacaqsınız, siz open source məhsullarda işlətməli olacaqsınız. Ona görə, yəni dostlar, mən Linuxoid oldum, artıq Windows-a nifrət eləyirəm, mənim fikrimcə bu məntiq də düz deyil. Hər sistemin öz gözəlliyi var, mən hal-hazırda Linux-a məxsus gözəlliklərdən danışıram. Biz sonuncu dedik ki, bəli, Linux-un CLI üzərindən birbaşa administrasiya olunduğuna görə çox asan olaraq avtomatizasiya qurulur. Remote və lokal sistemlər çox asan olaraq idarə oluna bilir. Linux-un əsas üstünlüklərindən biri də onun modulyar nüvəsidir. Linux üzərində qurulan sistemlər istənilən komponenti dəyişə bilərik, silə bilərik, əlavə eləyə bilərik. Bu Linux-un əsas üstünlüklərindən biridir. Linux sistem komponentlərini asanlıqla dəyişdirə bilir. Bunun sayəsində Linux universal workstation, yəni bir çox moduldan ibarət universal bir workstation və ya çox kiçik bizim telefonumuzda işləyən bir sistemə dönüşə bilir. Yəni əsas Linux-un üstünlüklərinə malik olan gözəlliklərdən biri də budur. Yəni Linux modulyardır, Linux həddindən artıq böyük bir sistemə çevrilə bilər, həddindən artıq kiçik bir sistemə çevrilə bilər. Bəs yaxşı, biz tez-tez deyirik də open source, open source. Bəs bu open source software nədir? Bax, open source software nə deməkdir? Open source software açıq qaynaqlı kod olub, onu istənilən admin tərəfindən istifadə, öyrənmək, dəyişmək və yaymaq hüququna malikdir. Bəs yaxşı, source kod özü-özlüyündə nədir? Biz bunu dedik ki, open source, yəni open source software source koddur, hansını ki biz açıq şəkildə öyrənə bilərik, onu görə bilərik, dəyişə bilərik və yaya bilərik. Source kod isə özü-özlüyündə insana başa düşülən dildə yazılmış instruksiyalar toplusudur. Hansı vasitəsilə ki biz hər hansısa proqram təminatını yaradırıq. Bu proqram təminatı hər hansı proqram dilində yazılır, əsasən C-də yazılır adətən, amma başqa dillərdə də yazıla bilər və yəni
Source kodlar fərqli dillərdə ola bilər. Yəni əsasən mən bildiyim belə deyək və çox flexible olan source kodlar C-dədir. Ona görə amma istənilən Go-da da yazıla bilər, bu Python-da da yazıla bilər. Source code interpreter olur və ya binary compile şəklində olur. Interpreter soft, yəni bunun haqqında deyim tez. Ki baxın, interpreter dillə interpretasiya oluna bilən dillə binary halda kompilasiya olunmuş kod arasında fərq nədir? Interpreter deyil, sətir bə sətir oxunan dildir. Kompilasiya olunan kodsa artıq əvvəldən binari şəkildə kompilasiya olunur və daha sürətli olur, belə deyək. Amma sözümüz bu yox, yəqin ki interpreter dil nədir, yəni interpretasiya oluna bilən dil nədir və kompilasiya olunan dil nədir, başa düşdünüz. Interpretasiya olunan dil, məsəl üçün, baş skript sətir bə sətir oxunur. Birinci sətir oxundu, success verdi, keçir ikinci. Amma source kod birdən-birə yüklənir memoriyə və birdən-birə bizə lazım olan bütün rezultatları verir. Source kodu yazılan kimi artıq onu yazan proqramçı onun hüquqi sahibi sayılır. Və onun hansı razılıq əsasında oxuna, dəyişdirilə və ya istifadə oluna biləcəyini təyin edir. İstifadəçilər bu proqram təminatının, yəni kodun, onun lisenziyalaşdırılması əsasında istifadə edə bilərlər. Bax, burada biz lisenziyalar haqqında danışacağıq. Mən yəni bura giriş eləyirəm. Yəni biz proqram yazdıq, onun source kodunu yazdıq. Biz onun hüquqi sahibi kimi onun hansı lisenziya əsasında istifadə oluna biləcəyini təyin edirik. Bəzi source kodlar bağlı olur, bunu deyim. Closed source code olur. Orada onun sahibləri əsasən nə məntiqdən çıxırlar? Hansı ki, yalnız hüquqi varisin icazəsi olan şəxs və ya şirkətin icazəsi ilə o source kod istifadə oluna bilər. Məsəl üçün, Microsoft məhsulları closed kernelə malikdir. Siz Microsoft məhsullarının kernelini, source kodunu heç vaxt görə bilməzsiniz. Düzdür, bəzi dostlar icazəsiz olmadan, məsəl üçün, müəyyən əməliyyatlar eləyib onun source koduna baxır. Sadəcə olaraq bu qanunsuzdur. Microsoft istənilə vaxt sizi hüquqi sahib kimi məhkəməyə verib hər hansısa bir şey tələb eləyə bilər. Sözümüz bu yox. Yəni, bağlı source kodlu məhsullar da olur. Bu tip proqramlar adətən istifadəçiyə yalnız istifadə imkanı verir və istifadəçi source kodu görmək imkanı olmur. Open source kod isə bu məntiqdən uzaqdır. Open source kod proqram təminatı sahib olan open source license altında qeydiyyat edir və əməkdaşlıq, mübadilə, açıqlıq, innovativlik simulyasiya edir. Daim yəni bu mövqeydə işləyir və daha çox insan bu işdə yardımcı olmasına vüsət yaradır. Community yaradır ki, gəlin dostlar, bizdə open source-luqdur, yəni open source mind, yəni açıqlıqdır. Open source software-ın amma öz növbəsində lisenziyalaşdırması var. Gəlin bu lisenziyalaşdırmanın tipləri haqqında danışaq ki, siz də biləsiniz ki, birdən open source hansısa məhsulu götürüb deyərsiniz ki, bu open source-dur, vəsə super də şey, mən nə istəyirəm, yox. Open source-un özündə də öz yazdığı kodu hər hansı open source lisenziya altında qeydiyyata keçirməlidir. Bu open source software necə istifadə oluna bilər? Hansı razılaşdırma əsasında istifadə olunur? Bunu razılaşdırırlar. Günümüzdə əsas lisenziyalaşdırma modeli, bax burada gördüyünüz kimi, 2-dir. Bu copyleft, üzr istəyirəm, bir dəqiqə. Əzizlərim, dostlarım, mənim nömrəmi bilən adamlar streamə aid sualı çox xahiş edirəm, WhatsApp-a yazmayın. Elə streamdə yazın, mən oradan birbaşa görəcəm. Çox sağ olun. Çünki fikir yayındırır istər istəməz, ona görə. Deməli, open source lisenziyalaşdırma, biz open source kodu yazdıq, bunu hansı lisenziyalaşdırma altında buraxa bilərik? Bir copyleft license, copyleft license və permissive license-dir. Gəlin copyleft license haqqında danışaq. Copyleft license proqramçı öz adına istinadı ilə source kodu açıq qoyur. Yəni, copyleft license-da istinad vacibdir. Yəni, bunu Ruslan yazıbsa, mən onun source kodunu götürürəm və bu source kodu istifadə edən hamı maksimum azadlıq verirəm.
bu kodu istifadə edir, digər şəxslərə ötürə bilər, bu kodun üzərində dəyişiklik eləyə bilər, bu kod sərbəst yayıla bilər, modifiye oluna bilər. Əsas şərt daim istinaddır. Və əsas şərtlərdən biri copyleft license-in daim azad olmalıdır. Məsəl üçün, Ruslan kod yazıbdır. Mən o kodu götürdüm, amma o kodun üzərində nəsə dəyişikliklər elədim, o source kodun üstündə dəyişikliklər elədim, sonra da bunu komersial elədim, başladım satmağa. Bu olmaz. Copyleft license buna icazə vermir. Və mən həmişə deməliyəm ki, bu kodu Ruslan yazıbdır. Bu tip lisensiyalaşdırma, GNU General Public License, GPL var və bizdə bir də Lesser GNU Public License var. Bunlar arasında əsas fərqlərdən biri odur ki, GNU General Public License-ı kimsə götürüb onu komersial istifadə eləyə bilməz GPL-da. Amma Lesser GNU Public License da eləyə bilər. LGPL-da hətta bu azadlığı da verir ki, onu kimsə götürüb free istifadə eləyə bilər. Permissive lisensiyalaşdırmaya gələndə isə permissive lisensiyalaşdırma kodu istədiyiniz cür istifadə eləyə bilərsiniz. Komersiya məqsədi üçün də istifadə eləyə bilərsiniz. Yəni necə istəyirsiniz istifadə eləyin, əsas şərt istinaddır. Yəni bu lisensiyalaşdırmanın altında Apache License 2 və BSD License var. Burada yəni gördüyünüz kimi X11 license-da. Mən əsasən işlədiyim ərzində Simplified BSD license və Apache Software license 2-ni görmüşəm. Amma bax, bu gördüyünüz license-da var. Meet X11 license. Yəni, bu permissive license tipidir. Permissive license tipi dediyimiz kimi kodu istədiyiniz kimi istifadə edirsiniz. Hətta komersiya məqsədi ilə də istifadə edə bilərsiniz. Sadəcə olaraq istinad şərtdir. Bundan sonra, bəs yaxşı, open source-un developerları kimdir? Yəni, biz deyəndə ki, open source. Open source-un developerları, dostlar. Siz deyə bilərsiniz ki, open source free-dir axı, bədbaxtdan nə? Yox. Open source free olduğuna görə, open olduğuna görə, open source-un artıq bir dənə ordusu var. Günümüzdə yəni, open source development artıq həqiqətən öz ordusuna malikdir. Dünya üzrə milyonlarla adam bu modellər altında kodlar yazır, kodlara support verir, durmadan, yəni daim olaraq onları nəzarət eləyir. Mən kiçik olaraq tez Linux-un, baxın, burada kernelini haqqında danışdıq. Ups, sorry. Onu göstərmək istəyirdim. Baxın. Deməli, bax, Linux kerneli ortada durur və bizim fərqli distributivlərimiz ola bilər. Fərqli distributivlər Linux-un kernelini istifadə edərək öz package manager-ını yaza bilər, öz database-in, öz application runtime-ın, proqramlaşdırma dilin, öz tool-ların, utilitlərin, web servislərin və başqa komponentlərini yaza bilər. Ortada həmin o bizim Linux kernelimizi istifadə edərək. Necə ki, günümüzdə fərqli-fərqli Linux dediyimiz distributivlər var. Bu Debian-dır, bu CentOS-dur, bu Fedora-dır, bu Red Hat-dır, bu Ubuntu-dur, bu Kali Linux-dur, bu nə bilim Arch Linux-dur və s. və s. və s. mən sonsuz olaraq saya bilərəm. Hətta siz özünüz Linux-un kernelini götürüb, özünüzə bax bu qeyd olunanları yazıb, öz əməliyyat sisteminizi düzəldə bilərsiniz. Məsəl üçün, Javidos, məsəl üçün, Kamranos. Linux üzərində yazılmış bir əməliyyat sistemi. Bundan sonra, yəni, who is Red Hat? Red Hat kimdir? Red Hat neyinir? Distributionlar haqqında danışdıq. Yəni, distribution budur, dostlar. Distribution, biz Linux kernelini götürürük və GPL və yaxud Apache Software lisensiyalaşdırması altında dediyim kimi, bayağı göstərdiyim şəkildə öz package manager-lərimizi falan filan yazırıq və öz əməliyyat sistemimizi yaradırıq və o artıq olur Linux distributiv, yəni Linux-u istifadə edib hər hansısa bir şey eləyən əməliyyat sistemi. Bəs Red Hat nədir? Gəlin Red Hat haqqında danışaq. Red Hat Enterprise Linux, Red Hat. Burada çox gözəl bir şəkil var. Red Hat Enterprise Linux, Red Hat Enterprise Linux, Linux-u götürür. Red Hat Enterprise Linux-da çox adamın səhvi var ki, Red Hat Enterprise Linux-u deyir ki, Red Hat pulludur. Yox, Red Hat pulsuzdur.
Red Hat'ın Content Delivery Network deyilən bir şey var, CDN. Red Hat'ın bak Content Delivery Network-ı pulludur. Siz Red Hat'ı əməliyyat sisteminizə yazdınız. Siz onu artıq istifadə eləmək üçün subscription manager qoşmalısınız və onun repozitorilərindən istifadə eləmək üçün siz Red Hat'a pul verməlisiniz. Siz Red Hat'a free olan hər hansısa bir kənar repozitori qoşa bilərsiniz. Yalnız Red Hat buna təminat vermir. Red Hat pul müqabilində sizə nə satır? Red Hat Enterprise Linux pul müqabilində sizə support satır. Yəni siz probleminiz çıxanda müraciət eləyəcək adam olur. Sizə repozitorilərini açır. Yəni bu repozitorilərdə 100% bugsız pakejlər yerləşir və siz yəni update falan filanı hamısını o repozitorilərdən eləyirsiniz. Sizə CDN-də akseslər verir ki, siz harda ki community-də iştirak eləyə bilərsiniz, Red Hat-ın harda ki yəni belə deyək, developerlar falan Red Hat-a aid oturub, yəni dediyim kimi sual, subscription-ı pulla alırsınız. Və ondan sonra yəni Red Hat-ın ekosistemi tam olaraq Red Hat-ın içinə daxil olursunuz. Amma ümumiyyətlə Red Hat öz distributivlərini necə buraxır? Daha öncə CentOS Red Hat-ın deyildi. CentOS paralel olaraq inkişaf eləyən bir əməliyyat sistemi idi. 2019-cu ildə, səhv eləmirsə 2019 idi, ola bilər səhv eləyirəm, Red Hat CentOS-u aldı. Red Hat CentOS-u aldı və öz ekosisteminə daxil elədi. Hal-hazırda Red Hat-ın ekosistemi nədən ibarətdir? İlk olaraq bütün beyində olan release-lər Fedora-da buraxılır. Yəni, beynimdə nə varsa, DNF, nə bilim, istəyirəm, məsəl üçün, BTRFS eləyəyim, ora-bura falan filan, hamısı Fedora-da run olur. Ondan sonra, bir müddət testlərdən sonra bu keçir CentOS-a. CentOS-da artıq stable release-ləri olur, hansı ki, biz gələcək Red Hat-da görəcəyik. Və özün tam olaraq orada doğruldandan sonra bizdə Red Hat çıxır. Baxın, digər əməliyyat sistemlərindən bir dənə test paralel aparım ki, siz anlayasınız. Ubuntu-da mən özüm görmüşəm, Ubuntu-nu production-da qaldırıb və package update-lə sistemi çökdürən adamlar görmüşəm. Necə olub bu? Bu belə olub ki, Ubuntu package update olan kimi onu öz repozitorisinə qoyur. Fərqi yoxdur, onda bug var, yoxdur falan filan. Götürür, atır repozitorisinə və sən apt-get update, apt-get upgrade eləyəndə artıq o package gəlir sənin sistemi oturur. Red Hat belə eləmir. Siz fikir vermişsinizsə, Red Hat həmişə minimum 2-3 release dalı olur hansısa package-lərdən. Bu nə verir? Package çıxır, Fedora-da test olunur, CentOS-da əminliklə düşür, ondan sonra gəlir Red Hat-a. Bu onu bizə müsbət hal verir ki, biz heç vaxt hər hansısa bir problem olan package-i öz sistemimizdə istifadə eləməyəcəyik. Red Hat ekosistemi, baxın, iminlə sizə danışdığım burada göstərilibdir. Yəni, Apple deyilən repozitorilər var. Baxın, Fedora-da, CentOS-da bu Extra Package for Enterprise Linux deyilən bir repozitorilər var. Baxın, indi danışdığım o Apple-də kənar package-lər olur. Bu package-lər əsasən Fedora-da istifadə olunur, özünü doğruldur. Ondan sonra CentOS Stream-ə keçir. CentOS Stream-də artıq, yəni, əminliklə 100% olan package-lər keçəndən sonra ondan sonra o artıq Red Hat Enterprise Linux sisteminə gəlir və Red Hat Core OS OpenShift üçün əməliyyat sistemidir. Red Hat Universal UBI deyilən isə yüngül konteynerlər üçün olan imicidir. Fedora haqqında danışdım. Fedora da Red Hat'ın məhsuldur. Red Hat Project-in altına daxildir. Bundan sonra IPL haqqında danışdım. Extra Package for Enterprise Linux-dur. Biz çox vaxt hər hansısa package axtaranda yəqin bir çox dost bundan istifadə eləyibdir. Görmüşsünüz ki, IPL-i qoş orada var filan package deyilə. Amma halbuki o da çox yaxşı ideya deyil nöşün. Çünki IPL-də də hər hansısa bir boşluqlar olan package-lər ola bilər. Kitab yox, kitab paylaşılmayacaq. Amma mən sizə hər şeyi qeyd etdiyim bir notepad var, onu paylaşacağım. Çünki kitabı paylaşmaq icazəm yoxdur. Red Hat mənə bu icazəni verməyibdir. Kitab Red Hat'ın official kitabı olduğuna görə.
Mən ona görə dostlar maksimum bu kitab üzrə keçirəm ki, yəni siz imtahana yaxın olasınız. Sadəcə olaraq mən bu kitabı paylaşmaqdan rəhbərlə aramızdakı danışıqlığı pozuram, ona görə paylaşa bilməyəcəm. Könül istəyir ki, paylaşım, sadəcə olaraq yenə deyirəm, qanunvericilik məsələsi və s. Deməli, fikrimi yenə yayında suallara, chapterin axırında bütün suallara baxacağım, suallarınızı yazın. CentOS Stream bizim bildiyimiz köhnə, gözəl CentOS-dur. Artıq CentOS release-lər buraxmır, CentOS Stream-in altında ran olur. Buna baxmayaraq, yenə də bunu qısa haşiyə çıxıb bunu deyim ki, CentOS-un yaradıcısı Red Hat-ın bu hərəkətinə əsəbləşib, Rocky Linux deyə bir şey yaradıb və bundan başqa Alma Linux var, Rocky Linux var, hansı ki, eyni ilə, yəni CentOS kimi, belə desək, Red Hat-ın forkudur. Deməli, Red Hat Enterprise Linux-a... Bax, burada çox gözəl bu cədvəl var. Bu cədvəldə Fedora, CentOS Stream və Red Hat haqqında... Yəni, expected life cycle, yəni bunun ömrü, yəni bir release-in ömrü nə qədər olur? Fedora-da 12-18 ay olur, CentOS Stream-də 5 il olur, Red Hat Enterprise Linux-da 10 il olur. Yəni, lifetime-ı, ömrü 10 il olur. İstənilən Red Hat Distributor, Red Hat Enterprise Linux-un. Software Vendor Certified, yəni bizdə, bizim əməliyyat sistemi daxilində olan software lisenziyalaşdırılıbdır, yəni vendor tərəfindən sertifikatlaşdırılıbdır. Fedora-da yox, CentOS-da bəzən yox, usually not. Red Hat-da 100% olaraq hə. Yəni 100% certified olunub. Bütün package-lər vendor tərəfindən certified olunub ki, bəli, bu rəsmi package-dir. Documented provided by, yəni dokumentasiya kim tərəfindən təqdim olunur? Bu community-dir, yəni, dediyim kimi bayaqlar, o open source mind olan ordu, CentOS-da da bu həmin community-dir. Red Hat Enterprise Linux tərəfindən bütün dokumentasiyalar rəsmi olaraq Red Hat-ın özü tərəfindən dəstəklənir. Deməli, burada əsasən CoreOS haqqında danışdıq, bundan sonra image-based Red Hat Enterprise Linux haqqında danışdıq, Red Hat Universal UBI bizim kiçik konteynerlərdir. Və Red Hat Enterprise Linux-un continuous development, yəni baxın, Fedora 33 çıxır, ondan sonra Fedora 34 çıxır. Fedora 34-dən sonra Fedora 35 çıxana yaxın Fedora 35 çıxır və bizim Red Hat Enterprise 9 beta çıxır, beta release. Ondan sonra Fedora 36 çıxır, bizim görürsünüz burada paralel olaraq CentOS Stream də var. Burada baxın, burada uca artıq CentOS Stream çıxır və yalnız Fedora 36-da CentOS Stream çıxır və CentOS Stream-dən bir müddət sonra Red Hat Enterprise Linux 9 çıxır. Və eyni ilə, baxın, life cycle bu cürünə gedir. Deməli, burada biz hardan Red Hat-ı götürə bilərik? Subscription dediyim, subscription növləri fərqlidir. Subscription developer subscription var, developer subscription free-dir. Siz developer subscription olub, yəni deyirsiniz ki, mən Red Hat-ın inkişafında Red Hat-ın inkişafında belə desək, rol almaq istəyirəm və artıq Red Hat sizə developer subscription verir və siz Red Hat-ın package-lərinə falan aksesiniz olur. Public cloud platformalar olur. Amazon AWS-in üzərində, məsəl üçün, siz Red Hat qaldırırsınız. Azure-un üzərində qaldırırsınız. GCP-in üzərində qaldırırsınız. Yəni, multi-vendor dəstəkləyir. Bu vaxt biz public cloud platformasına aid Red Hat Enterprise Linux lisenziyalaşdırma subscription-ına istifadə edirik və konteyner daxilində əgər UBI istifadə ediriksə, Universal Base Image, yəni kitildirilmiş konteyner daxilinə yerləşə biləcək bir Red Hat, o vaxt biz Red Hat UBI-ya aid lisenziyalaşdırmadan istifadə edirik. Deməli, dostlar, bu chapter-ı bitirdik. Bu chapter-a aid sual varmı? Mən bir dəqiqə gözləyəcəm ki, hər hansısa bir sualınız varsa, zəhmət olmasa suallarınızı chatda yazın. Ki, mən də sizin suallarınızı oxuyub cavablandıra bilim. Buyurun. Əsas suallar görürəm, stream yaddaşda qalacaq.
Bəli, stream yaddaşda qalacaq. Kitabı zəhmət olmasa sonda paylaşa bilərsiniz. Üzr istəyirəm talihə, amma xeyr, paylaşa bilməyəcəm. Başqa sual hələ ki görmürəm. Bura kimi hər şey yəqin ki aydın oldu. Okey, deməli. Bundan sonra bizim sual cavabımız var. Bu sual cavabları istəsə, siz özünüz bir dənə yüngül üzərindən keçə bilərsiniz. Mən bu bir dəqiqə ərzində bunu belə şəkildə qoyacağım ki, siz oxuyub özünüz təqribi cavabları tapasınız, sonra mən cavabları göstərəcəyəm. Which two statements are benefit of open source software for the user? Yəni, hansı iki cavab open source software-in məntiqinə uyğundur, belə deyək qısa olaraq. İkinci sual, which two statements are ways in which Red Hat developer products for the future and increase with community? Hansı cavablar doğrudur ki, Red Hat develops tərəfindən inkişaf olunur və community tərəfindən dəstəklənir. Which two statements describe the benefit of Linux-un benefitlərin, yəni yaxşı tərəflərini tərifləyən iki cavab hansıdır? Dostlar, dərsin videosu 100% kanalda qalacaq. Mən bu suala bir də cavab verməyəcəm, çünki hələ ən birinci LinkedIn paylaşımımda da demişdim. Ondan sonra video hazırladım, orada da dedim. Sonuncu dəfə live streamimizdə də dedim. Doğrudan dostlar, bizim live streamlərimiz olur. O bu qədər official keçmir. İndi dərsdir deyən biraz çalışıram, çox kənara çıxmayım. Həmin streamlərimizdə iştirak etməyiniz çox gözəl olardı. Deməli, bu chapter haqqında bu qədər suallarınız yoxdursa, bu cavablardır. Birinci sualın cavabı, ikinci sualın cavabı və üçüncü sualın cavabı. Ümid edirəm ki, siz hamısına düz cavab vermişsiniz. Və keçirik artıq hamının gözlədiyi və mənim özümün də çox gözlədiyi command line access hissəsinə, hansı ki biz yəni artıq Red Hat-la nəsə belə desək Red Hat-a əl vuracağıq. Access command line biz baxın, başlayırıq artıq Red Hat-la birbaşa olaraq işləməyə. Biz Red Hat əməliyyat sisteminə daxil olub Red Hat 9-dur, rəsmi Red Hat 9-dur. Biz Red Hat əməliyyat sisteminə daxil olub ilk dəfə terminalı açdıqda, biz burada prompt görürük. Prompt dediyimiz nədir? Prompt dediyimiz bax budur. Burada nə olur? Burada istifadəçinin adı, hal-hazırda olduğu sistemin adı və olduğu direktoriya. Tilde, bax bu işarə ev direktoriyası deməkdir. Məsələn, mən digər bir direktoriya keçsəm, atıram home direktoriyasına, görürsünüz, tilde işarəsi dəyişdi home-a. Amma home-un altında student user-na keçsəm, görürsünüz, yenə qayıtdı tilde. Və biz bunun vasitəsilə gələcəkdə birbaşa olaraq home direktoriyamıza qayıda bilərik. Bax, belə, tilde işarəsi qoyub, yəni bir də bunu yazmamaq üçün ki, öz home direktoriyamıza qayıdaq. cd/home/home/student yazmamaq üçün sadəcə olaraq elə tilde işarəsi yazıb birbaşa olaraq öz home direktoriyamıza keçə bilərik. Bu dediyim kimi promptdur. Burdan sonra deməli əsasən yəni command line-a başladıq. Mən öz notlarımı da açım. İstənilən komanda, baxın dostlar, bu deməli, bir də nə məsələsi var? Baxın, bunu danışdıq. Studentin adı, bizim işlədiyim, yəni istifadəçinin adı, student. Bu, məsəl üçün, gələcəkdə mən bir user yaratsam və yaxud root-a keçsəm. Bir saniyə. Yox, sorry. Bir dəfə də. Görürsünüz, dəyişir. Root oldu. Və biz indi root-un home direktoriyasındayıq. Buradan çıxırıq. Yəni, bildiyimiz kimi, istifadəçinin adı, istifadəçinin işlədiyi sistemin adı, olduğu hal-hazırda current directory və bu dollar işarəsi. Siz fikir verirsiniz, dollar. Dostlar, biz birinci dollar işarəsi oldu. Biz root-a keçdik, diyez oldu.
Bu istifadəçinin bu o deməkdir ki, siz normal user altında girmisiniz. Sizin privilegiya sahib olan user altında daxil olmamısınız. Unprivileged user, yəni sizin hər hansısa bir privilegiyanız yoxdur bu sistemdə. Amma siz privilegiyası olan user, məsəl üçün ruta keçdikdə sizdən biz deməli su komandası ilə su dash root eləyirik və root 106-na keçirik və gördüyünüz kimi bu bizim bu diyez işarəmiz gəlir. Yəni biz buna baxaraq siz artıq sistemə daxil olanda bilirsiniz ki, siz privileged user altındasınız yoxsa unprivileged user altındasınız. Bundan sonra dostlar Linux-da istənilən yazılan komanda bax buna malik olur. Command plus option plus argument. Yəni bu nə deməkdir dostlar? Baxın, çox basic bir şey deyəcəm, çox basic bir şey deyəcəm. Məsəl üçün bizim ls komandası. Ls komandası list sözünün kəsilmiş variantıdır, yəni list elə. Ls komandasını enter vuranda baxın, bizim hal-hazırda olduğumuz direktoriyadakı bütün direktoriyalar görsənir. Ls command-dır. Bayaq dediyim çəkdiyimdə command option və argument. Ls command. Ls command-ının öz optionları var. Məsəl üçün A optionu, yəni all optionu. Enter vuranda nə görürük? Əlavələr gəldi. Ola, yəni hidden-ını da göstər. Bu o deməkdir. Və yaxud ls minus A. All və long. L long deməkdir. Yəni long list elə. Fərqi hiss eləyirsiniz? Sağ olsun, kimsə kartımdan pul xərclədi. Hə. Deməli, A L elədim və long list elədim. Baxın, bu bizdə command-dır. Bu command-ın option-ıdır. Və biz burada bax belə eləsək, user. Artıq user directory-sinin altını list eləyir. Bax, user bizdə argument-dir. Command, option, argument. Command-lar yalnız da yazıla bilər, optionsız yazıla bilər, argumentsiz yazıla bilər və yaxud command-dan asılı olaraq mütləq olaraq hər hansısa bir option və ya argument ötürülməlidir komandalara. Command-lar iki tip olur. Long yazılan, yəni 2 minusdan yazılan, məsələn, all və yaxud qısa 1 minusdan yazılan all. Biz help-i keçəcəyik. Mən tez olaraq bir dənə sorry, bir dənə refresh eləyim bunu. Okey, indi açarıq. Okey, indi bir dənə təzədən daxil olaraq. Deməli, commandlar dediyim kimi, commandlar iki, yəni uzun optiona malik ola bilir, hansı ki 2 minusuna yazılır və bir optiona malik ola bilir, hansı ki yalnız deməli qısa yazılır. Minus o və yaxud. Bundan sonra argument olur. Əsasən amma yəni bu şeyi yadda saxlayın ki, A deməli command, option və argument. Mexanizm budur. Biz deməli mən bir dənə öz labımı təzdən xotluyum və biz labımızın üzərində bir daha gedək sizə bu şeyləri göstərim. Bir saniyə, lab environment. Başa düşdüm mən səhvimi. Bir saniyə, indi lab environment-ı təzdən start eləyəcəm. Lab environment-ım stop olub. Lab environment-ı start eləyib davam eləyəcək. Bu da sizin üçün elə bir 5 dəqiqəlik fasilə olar. Mən bəlkə bura kimi hər hansısa bir sual var. Bundan sonra indi davam eləyəcəm lab environment-ı start eləyib. Sual varsa dostlar, buyurub verə bilərsiniz. Lab environment-ımı start eləyirəm. Buradan bunu eləyirəm. Lab environment-ımı start elədim. Və deməli command bunları danışdıq. İndi shell basics-i
danışdıq. Show Basics-ə kimi gördüyüm qədər heç bir sual yoxdur və bundan sonra virtual konsolda bəzi trikləri göstərəcəyəm. TTY nədir, PTY nədir, bunları danışacağam. Ondan sonra çalışacağım bir günleri çatdırıb home direktoriyalar falan, direktoriyaların arxitekturası falan haqqında danışım. Bir dənə lab environment rahat qalxsın ki, mən sizə praktiki Linux ümumiyyətlə dostlar praktiki bir şeydir. Və belə deyim, mən teoriya danışanda özüm biraz darıxıram, çünki maksimum praktika sevən insanam. Və Red Hat Enterprise Linux-un imtahanını da niyə sevirəm? Ümumiyyətlə Kubernetes imtahanında çox ləzzət eləyirdi ona görə. Hands-on lab-dır. Yəni siz girirsiniz, multiple choice yoxdur. Çox sağ ol Muxtar. Allah razı olsun. Deməli multiple choice-dür. Yəni multiple choice deyil, sorry. Multiple choice deyil, hands-on lab-dır. Siz girib A, B seçmirsiniz. Sizə imtahanda konkret olaraq tasklar verilir. Bunu elə, bunu elə. Və sən eləyirsən və sonda sənin elədiklərini yoxlayıb, sən imtahandan keçdin və ya keçmədin, result verirlər. Bu, yəni, çox üstündür. Çünki hətta bəzi adamlar, indi LinkedIn-də çox xoşluğa gəlir, damper, damper, damper deyirlər. Qardaş, sən əgər nəyisə eləməyi əzbərləyirsənsə, sən artıq onu eləyə bilirsən. Sən multiple choice-da kimi damper olub, sual-cavab əzbərləmirsən. Sən, məsəl üçün, atıram. Gedirsən imtihandan keçən adama, deyirsən ki, qardaş, mən necə oldu ki, imtihandan keçdim? O da sənə, məsəl üçün, deyir ki, bu triklər verir. Sualları demir. Agreement-i var, sualları demir. Triklər verir. Və sən o trikləri gedib əzbərləsəndə, sən nəsə öyrənmiş olursan. Yəni, ona görə multiple choice yox, hands-on lab imtihanlara daha çox meyilli oluram mən özümdə. Aha, dostlar, deməli bizim labımız geri döndü və biz login oluruq və davam edirik. Deməli biz şalda qalmışdıq. Biz indi isə gəlin, məsəl üçün, bizim növbəti şey, lokal, login to local sistem. Bax, gördüyünüz kimi, mən lokal sistemə login oldum. Lokal sistemə login olandan sonra, deməli, lokal sistemə login oldum. Lokal sistemə login olandan sonra, biz bu terminalda, yəni bu sırf qrafik interfeysin future-larıdır, belə deyək də, üstünlükləridir. Biz burada terminala aid new windows eləyə bilərik, yeni pəncərə aça bilərik. Biz deməli terminalı full screen-ə keçirdə bilərik. Bu belə deyək də terminalın idarə olunmaq feature-larıdır. Siz özünüzə Red Hat Enterprise Linux yazsaz, deməli onun və yaxud burada məsəl üçün atıram yeni tab əlavə eləyə bilərik. Baxın, bir tab student user altındadır. İkinci tab minus eləyirəm. Default olaraq user yazmayanda Red Hat sizi root user altına atır. Red Hat Red Hat sizi root user altına atır və gördüyünüz kimi artıq mənim iki tabım var. Hər tabda mən bir iş görə bilərəm. Bu da belə deyək, qrafik interfeysin üstünlüklərindən sayılır. Mən sizə düzün deyəcəm dostlar. Mən yəni artıq sırf belə deyim də Red Hat Enterprise Linux-la 2012-ci ildən işləyirəm. İlk başladığım Red Hat Enterprise Linux 5-ci idi. Və bu 11 il ərzində çox az qrafik interfeysdən istifadə eləmişəm. Yalnız Oracle Enterprise Linux yazanda Oracle-ı qurulması, ISM-in qurulması falan qrafik interfeys üzərindən daha asandı deyən qrafik interfeysi instal eləmişəm. Qalan yerlərdə mən Linux əməliyyat sisteminin qrafik interfeysini görməmişəm. Deməli... Yox, Şahin, suala gözüm dəydi, ona görə cavab verirəm. Şahin, Mustafayev sual verir ki, VM-də CentOS yükləmişəm, fərq etmir ki? Xeyr, heç bir fərqi yoxdur. 9-cu Red Hat üzərindən biz dərs deyirik, siz CentOS Stream yükləyib, eyni işi görə bilərsiniz, heç bir fərqi yoxdur.
Amma bunu deyim ki, Şahin və dostlar, bunu nəzərə alın ki, siz Red Hat-ı sərbəst yükləyib 1 aylıq pulsuz subscription trial eləyə bilərsiniz. Mən sizə imtahan qabağı bunu etməyi tövsiyə edirəm. Ki birbaşa olaraq Red Hat yükləyin, yəni adamlar sizə 30 gün pulsuz verir və elə Red Hat-ın üzərində işləyin. Deməli bura kimi belə lokal sistemdə işləmək. Baxın, bir də TTY, bir də PTY deyilən bir şey var. Biz Y komandası verəndə, Y komandası verəndə biz hal indiyənə kimi LS komandasından danışdıq. LS komandasının minus L arqumentindən danışdıq ki, LS list deməkdir, minus L list long deməkdir, long sözündən. Yəni uzun və hal-hazırda root direktoriyasındayıq. Root direktoriyasının altında heç bir direktoriya fayl yoxdur, amma biz student direktoriyasının altında minus L eləsək, bir dənə də haşiyə çıxıram. Bunu deyim ki, dostlar, çox dostumuz həmişə deyir ki, niyə görə mən qrafik user yaradanda Tural sənin mənə verdiyin məsləhətin üzərinə gəlirəm. Biz qrafik interfeysdən user yaradanda həmişə onun altına default direktoriyalar düşür. Desktop, documents, downloads, music, pictures, public, templates və videos. Amma command line-dan yaradılan heç bir userin altına bu default directory-lər düşmür. Sual verə bilərsiniz ki, niyə? Çünki bu directory-lər vacib deyil. Siz bunu özünüz gələcəkdə dəyişib avtomatlaşdıra bilərsiniz, amma command line-dan yaratdığınız deməli, userların altına bu direktoriyalar düşməyəcək, grafik interfeysdən yaratdıqlarınızın altına düşəcək. Bu qədər. Deməli, list komandası, list long keçdi. Bundan sonra su komandası, super user deməkdir. Super user, yəni super userin altına keç. Minus eləsək, biz root şifrəsini soruşacaq və bizi root userin altına atacaq. Birbaşa user adı göstərməsək, həmişə root-un altına keçir. Bundan başqa sudo deyilən bir komanda var. Sudo super user do, yəni belə desə gücü olan user adından elə biz hər hansısa komandanı sudo ilə run eləyə bilərik. Məsəl üçün, baxın, sizə bir şey göstərim. Vim etc password. Vim etc password niyə? Bu direktoriya permission var. Atıram bir dənə başqa, məsəl üçün, direktoriya gedək. Hansı ki, permissionı olmasın bu userin. Məsəl üçün atıram. Ola bilər ki, bu user, bir dəqiqə, grab. Aha, dostlar, sizə bir dənə də bunu da deyim. Linux-un gözəl bir fişqalarından biri, yəni imkanlarından biri. Baxın, mən hərfi yazıb tabulyasiya basıram, o özü mənə suggestion verir, yəni məsləhət verir ki, sən bunu deməyisən. Ona görə əlvizi indidən tabulation-a 100% öyrəşdirin. Tabulyasiyasız işləməyin. Yəni vim yazdım, tabulation-ı basdım, keçdim, etc yazdım, tabulyasiyanı basdım. Deyir 255 dənə config fayl var. Göstərimmi? Direktoriya və config fayl deyirəm. Bəli, göstər. Göstərdi. Grab yazdım, tabulation-ı basdım, gr yazdım, tabu basıram, göstərir. Deyir baxın, burada bu grab 2 yazdım, tabulation-ı basdım, deyir burada bu direktoriya və bu config fayl var. Nöqtəni qoydum, özü tamamladı. Tabulyasiya ilə işləməyi öyrənin. Baxın, girirəm, bunun içi mənə boş göstərir. Gəlin indi root-un altından girək və baxaq. Görürsünüz, doludur. Mənə niyə burada boş göstərir? Çünki mənim bura aksesim yoxdur. Amma gəlin indi eyni komandanı super user altından eləyək. Sudo vim. Bir dənə də sizə bax bunu deyim ki, dostlar, görürsünüz, mən axırıncı yazdığım arqumenti tam olaraq yazmadım. Siz Windows istifadəçisisə, ən axırıncı yazdığınız arqumenti gətirmək üçün alt nöqtəni basırsınız. Mac istifadəçisisə, escape nöqtəni basan kimi, o sizə ən axırıncı arqumenti gətirib çıxartır command line-da. Enter vururuq. Və bizə deyir ki, student istifadəsinin şifrəsini yaz. Student yazırıq. Ee,
Bir saniyə. Hə, bizə nə deyir? Biz axı burada bunu açmışıq. Bu bizə deyir ki, hal-hazırda bu fayl açıqdır. Sizdə konflikt baş verə bilər. Siz əminsinizmi nəsə etmək istəyirsiniz? Biz burdan ona görə çıxırıq. Bura qayıdırıq. Quit eləyirik, bir də run eləyirik. Gördüyünüz kimi içi boş göstərdiyi faylı yenidən bizə normal tam olaraq göstərdi. Niyə? Çünki biz dedik ki, buna sudur, yəni super userdur. Super user altından elə. Buna görə. Deməli, dostlar, bu komandalarımız yəqin ki, aydındır. Bundan sonra remote sistemə login. Remote sistemə login, dostlar, bizdə SSH komandası ilə baş verir. Qısa olaraq SSH haqqında danışacağım, dostlar. Amma bizim SSH haqqında gələcəkdə, yəni ətraflı müzakirəmiz olacaq. Müzakirəmiz yox, dərsimiz olacaq. Yəni biz burada SSH haqqında çox geniş danışacağıq. Ona görə mən burada əslində ümumiyyətlə məlumat verilmir. Mən haşiyyə çıxıb SSH haqqında məlumat vermək istəyirəm. SSH ilə tanış olub, yəni onu istifadə eləmək. SSH, deməli bundan qabaq, ilk öncə SSH olmamışdan qabaq, ilk öncə bunu izah edeyim ki, sonra gələcək dərslərimizdə dip gedəndə sizə çətin olmasın. Deməli, ilk vaxtlarda şəbəkədə iki PC bir-biri ilə Telnet protokolu vasitəsilə danışırdı. Amma Telnet protokolunun əsas çatışmamazlıqlarından biri bütün trafikin açıq şəkildə geyib gəlməsidir. Sizi kimsə şəbəkədə oturub snif eləsə, problemsiz sizin iki PC, iki kompüter arasında götürüb gəldiyiniz bütün paketləri görəcək. Buna görə 1995-ci ildə Helsinki Universitetində araşdırmaçı Tatu Yelman, qəşəng adı var Tatu, Tatu Yelman tərəfindən SSH Secure Shell protokolu yaradıldı. SSH anlamaq üçün, yəni gələcəkdə dərslərimiz olacaq. Qısa olaraq bunu deyim ki, Telnet açıq məktub kimi təsəvvür eləyin. Yəni biz açıq konvertdə birinə məktub göndəririk ki, kiməsə verib digər adama göndəririk və yolda istənilən adam həmin məktubu götürüb oxuya bilirdisə, SSH ilk öncə birinə SSH-ə bir çanta kimi götürdü. Yəni məktubu çantanın içinə bizim məktubu çantanın içinə qoyur. Daha sonra o çantanı öz açarı ilə bağlayır və bizimlə göndərir. Çanta gedir hər hansısa bir ikinci adama çatanda həmin adam, belə kobud dildə deyirəm, öz açarı ilə onu açır və məktubu götürür. Və ortada, yəni bizim bu abstrakt bir şeydir izah eləmək üçün. Əslində SSH qoşulma stepləri burada məlumatların ötürülməsi üçün şifrələnmiş kanalın yaradılmasıdır, göndərilən məlumatların bütövlüyünün yoxlanılmasıdır, klientin özünün tanıtdırılmasıdır, sonra Diffie-Hellman var, HMAC vasitəsilə və public və private keylər vasitəsilə olunur. Bunlar haqqında detallı danışacaq. Siz public və private key sözünü yadınızda saxlayın. Adından göründüyü kimi public key ümumidir, yəni onu hamı istifadə edir. Private key isə yalnız sizin özünüzdə qalan bir açardır. Gəlin indi bir dənə remote hosta qoşulaq. Bunun üçün biz ilk öncə SSH eləyirik. Remote hostdakı userin adını yazırıq. Elə student eləyirik və öz remote serverimizin IP-sini və ya adını yazırıq. Gördüyünüz kimi dərhal qoşuldu remote serverə. Bəs yaxşı, siz deyə bilərsiniz ki, bu necə olur? Bax, bu şifrəsiz qoşulma mən üzrü bilim, mən bəzi şeyləri rus dilində deyirəm, prosta da dil öyrəşibdir ona görə. İminna bu SSH student user server ID-da öz private və public keyləri ilə bir-birindən paylaşdığına görə private key həmişə səndə qalır. Sən yalnız public key-i paylaşırsan, adından göründüyü kimi şifrəsiz qoşulur. Amma gəlin biz belə eləyək. Bax, belə eləsək, SSH eyni serverdə root user-na qoşulmaq istəsək, qoşulacaq, çünki onun da private key-i var. Gəlin bir private key olmayan user yaradım mən tez.
Okey. İndi baxın, burada mən test user-ına qoşulmağı istəsəm server A-da. Deməli bunda deməli public və private keylər avtomatik olaraq bütün yaradılan. Default olaraq qoşulanda bizdən şifrə istəyəcək. Şifrə istəməmək üçün mən ona öz public key-imi göndərirəm və bu public və private keylər arasında bizdə deməli password soruşur. Siz deyə bilərsiniz ki, axı bu less secure-dur. Xeyr, less secure deyil. Siz public key-i kiməsə verirsiniz, bu kanal o keylər vasitəsilə şifrələnir və sizi heç kim görmür. Yəni bu normal praktikadır ki, hər dəfə password yazmamaq üçün, məsəl üçün siz gələcəkdə Ansible keçəcəksiniz. Deməli Ansible keçəcəksiniz. Ansible-da bu şeyləri istifadə eləmək üçün siz mütləq bu private key-ləri özünüzdə saxlayıb public key-ləri hostlar arasında bölüşüb Ansible playbook-lar yazıb bu hostlara qoşulub idarə edəcəksiniz. Deməli SSH komandalarında, SSH komandlarında öz arqumentləri var. Minus i optionu hansı açarı istifadə eləməkdir? Yəni baxın, gəlin bir dənə qısaca olaraq bunu deyim. Hər bir istifadəçi üçün onun SSH-ə aid açarları hidden olan ev direktoriyasının altında. Baxın, mən ll komandasını neynirəm? Ll əslində ls-l aliasdır. Sadəcə olaraq, yəni list long komandasına alias eləyirəm və deyirəm ki, tilde mənim ev direktoriyamın altında SSH direktoriyasının altındakı hər şeyi göstər. Burada gördüyünüz kimi SSH-in öz konfiqi var. Non-host-a bizim artıq əvvəl qoşulub və inandığımız hostların siyahisi var. Gəlin baxaq. Görürsünüz? Bax, server A-ya qoşulub. Server A fingerprinti budur. Bu nədir dostlar? Fingerprint nədir? Hər bir şeydə, hər bir qoşulduğumuz remote serverdə fingerprint yaranır və sabahları bu cinayətkar gəldi, bizim serverimizi hack elədi və gözləyir ki, aha, indi bu qoşulacaq, mən bura qəşəng hər hansısa bir executable proqramlar atmışam. O onu execute eləyən kimi onun da sistemine daxil olacağım. Bizə xəbərdar eləyir ki, a, bu həmin fingerprintə malik deyil, ha, burada problem var. Bax, məsəl üçün gəlin bir dənə fingerprinti dəyişim. Fingerprintin birini, məsəl üçün, dəyişim və biz bir də server A-ya qoşulaq. Baxın, dəyişiklik elədim. İndi gedirəm bayaqki kimi server A-ya qoşulmağa. Gördünüz? Yox, alınmadı. Bam, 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 bam. Bir saniyə. Bir dəfə də eləyim. Non-host. Server A. Aha, burada bir dənə də fingerprint var. Bir saniyə. Server A-də əlavə fingerprintlər çoxdur. Bir saniyə. Aha. Yox, bu alınmayacaq. Çünki mən server düzdür. Öz lokalımda dəyişirəm. Mən onu server A-in özündə dəyişməliyəm. SSH key again server A. Yox. Bir saniyə. Mən baba indi işləyəcək o. Lan, bir saniyə. Məsəl üçün dəyişdim. İndi root server-ə qoşulmaq istəyirəm. Okey, bu managed-dir. Ola bilər nəsə. Bu məsələyə qayıdarıq. Deməli fingerprint dəyişirsə, artıq avtomatik olaraq bu bizi xəbərdar eləyir ki, sənin remote serverində fingerprint dəyişib və bu artıq həmin host deyil. Deməli biz hansısa konkret -i optionu ilə hansısa konkret açardan istifadə eləyə bilərik. Açarlarımız burdadır. Açarlarımız baxın görürsünüz. Lab RSA pub. Qoyun bir daha bu məsələni tabibat eləyim. 5 dəqiqəlik. Deməli ola bilər ki burada ID RSA pub vim
Authorized keys də yoxdur. Deməli burada keçdi və belə eləyirik. Linuxun hands-on olmağı ona görə gözəldi ki, boş-boş, yəni uzun-uzadı danışmıram. Bax, bunların hamısını sildim. Bunların hamısını sildim. Non-host və burada authorized keys var bizdə. Yoxdur heç nə. İndi bir dəqiqə qoşulmağa çalışıram buta. Okey. Deməli burada ola bilər ki, lab environment-də hər hansı avtomatlaşdırılmış bir şey olsun. Olub. Bir saniyə dostlar. SSH host. Okeydir, bu yəqin ki default SSH konfiqlərin altındadır. Bu managed labdır dostlar. Ona görə, yəni mən idarə eləmədiyim labdır. Ona görə belə bir şey ola bilər. Mən özüm gələn dəfə bunu ilə paralel başqa bir labda qaldıracağam. Orada bu şeylər, dediyim şeyləri bir də təkrar olaraq göstərəcəyəm. Deməli, logout, bax, qəşəng şey. Logout eləmək üçün, məsəl üçün, baxın. Biz qoşulduq remote serverə. Default olaraq biz exit komandası verib çıxa bilərik. Amma çalışın, Linux tənbəllərin əməliyyat sistemidir. Ona görə, burada həddindən artıq çox shortcut var. Sistemdən çıxmaq üçün Ctrl-D-ni basırıq. Ctrl-D eləyirik, Ctrl-D eləyirik, görürsünüz, çıxır. Yəni, bir də exit komandasını yazmırıq. İkinci shortcutlar haqqında danışsaq, bayaq gördünüz ki, mən nəsə yazıram, məsəl üçün atıram, nəsə yazıram. Pəncərəni təmizləmək üçün default clear komandası var. Amma bunun shortcutı, məsəl üçün nəsə yazdım, Ctrl-L-dir. Ctrl-L vasitəsilə biz pəncərəmizi təmizləyə bilərik. Bu cür shortcutlar çoxdur. Shortcutlar haqqında siz, yəni, internetdə həddən artıq çox informasiya, ona vaxt sərf eləmək istəmirəm. Ctrl-D exit komandasını əvəz eləyir. Deməli, command line məsələsindəki suallarımızdır. Bura kimi özünüzün nəsə sualı var. Bir dəqiqə qoy sualları oxuyum. SSH-i CMD üzərində. Yox, SSH məsələsi orada managed lab olduğuna görədir. Onu okeydir. Onu gələn dərsə kimi bir dənə baxıb sizə dəqiq cavab deyəcəm. Onun üstündə çox durmuram. Çünki bizim SSH haqqında ətraflı bir dərsimiz var. Orada SSH haqqında çox ətraflı danışacağam. Deməli, siz neçə ilə bu sənəti öyrəndiniz? Bu da heç dərsə aid sual deyil. Əli, üzr istəyirəm. Mən əvvəldə qoşulmaların hamısına dedim ki, yalnız dərsə aid suallara cavab verəcəm. Amma ümumilikdə götürsək, mən artıq 13 ilə yaxındır bu sahədəyəm. Shadow, təşəkkürlər. Okey. Əgər sualınız yoxdursa, onda, deməli, bax, bu suallardır ümumi ki, izah eləmək üçün o bayaq keçdiyimiz kimi command, command nədir, option nədir, argument nədir. Deməli, belə. Bu sualların üzərindən keçdi. Access command line with desktop. Biz bunu elədik. Aha, bu, deməli, Red Hat əməliyyat sisteminin qrafik interfeysidir, gördüyünüz, bax bu. Red Hat əməliyyat sisteminin qrafik interfeysinə biz gəlin logout olaq və yenidən login olaq, bizim dərsliyimiz dediyi kimi və deməli, logout olmaq üçün, baxın, burada bizim cürbəcür bölmələrimiz var. Bölmələr nədir? Power on, power off, səsi azaldıb artırmaq, hər hansısa settingslər, məsəl üçün, background-u dəyişmək falan. Bu kimi optionlarımız var. Bundan sonra power on, power off və logout. Məsəl üçün, mən logout oluram. Logout oluram. Və yenidən daxil olacağım.
Aha, bir saniyə üzr istəyirəm. Bum. Ha, indi hal-hazırda yenidən login oluram. Student user ilə. Şifrəm elə studentdir. Və gəlib Gnome-a düşürəm. Gnome Red Hat Enterprise Linux-un default belə deyək, desktop environment-ıdır. Red Hat Enterprise Linux 9-da Gnome 4 istifadə olunur. Bundan başqa KDE deyilən də qrafik interfeys var. Mən amma həmişə Gnome-a üstünlük vermişəm. Niyə? KDE ilə bilmirəm. Bəlkə də elə əvvəldən Red Hat ilə başlamışam deyəm. Həmişə Gnome mənə daha şey gəlib. Burada gördüyünüz kimi no disturb eləmək olar ki, heç bir notification çıxmasın və yaxud qoymaq olar ki, notification-ları göstər. Tarixin göstərir. Dediyim kimi şəbəkənin statusunu görə bilərik. Burada kiçik performance tuning əməliyyatları eləyə bilərik. Hər hansısa power option haqqında və s. qrafik interfeysə aid olan kiçik performance tuning əməliyyatlarıdır. Yəni bunu elə böyük bir şey saymayın. Yəni buradan ondan sonra terminalı aça bilərik. Bu cür nə? Və digər proqramları görə bilərik buradan. Hansı proqramlar? Məsəl üçün text editor və s. Standart qrafik interfeysdir bir sözlə. Qrafik interfeys haqqında bu qədər. Mən tam olaraq çalışıram dərsliyindən gedim. Ətraflı məlumat, kənar məlumat veriləsi servislərdə mən onsuz da dayanacağam. Bunlardan elə biri SSH idi. Hansı ki biz onun üzərində dayanacağıq. Start terminal, power off, power on. Deməli dostlar, burada belə desək, kiçik lab environmentlar var. Mən o lab environmentları istəyirəm sizinlə bir yerdə eləyim. Həmin o kiçik lab environmentları eləyək və ümumi, yəni hər chapterdan sonra bildiyimizi möhkəmləndirək. Məsəl üçün bu labda birinci bizə deyir ki, workstation login olun student adı altında elə student password-ı Gnome login screen-ində student user accountunu daxil edin, enter basın, deməli və studentin şifrəsini dəyişin. Bax, bu qəşəng şeydir. Biz bir komandada öyrənirik, passwd komandası. Passwd komandası nədir? Passwd komandası vasitəsilə biz hal-hazır ki user-ın şifrəsini dəyişə bilirik. Biz əgər passwd-ni arqumentsiz daxil eləsək, o sizin hal-hazırda olduğunuz istifadəçinin şifrəsini dəyişəcək. Amma onun önünə istənilən başqa adamın və bizim bunun üçün hüququmuz olmalıdır ya dostlar. Belə deyil ki, Məmməd girsin, Əlinin password-ını reset eləsin. Məsəl üçün mən passwd-ə root eləsəm, mənə deyəcək TikTok-a qoy, davay dasvidaniya, get gəz. Yəni sənin buna hüququn çatmır. Və digər istifadəçinin də şifrəsini mən reset eləyə bilməyəcəm, çünki buna hüququm çatmır. Passwd eləyirəm və passwd eləyən kimi default olaraq mənə deyir ki, hal-hazır ki şifrəvi daxil elə. Student A. Birinci gəlin belə eləyək. Mən bu environment axırda check eləyə bilmək üçün lab start cla desktop eləyirəm. Və bu bizim bu environment-ımızı run eləyir. Və passwd eləyirəm. Passwd student də yaza bilərəm, amma passwd eləsəm onsuz da default student eləyir. Deyir hazır ki şifrəni yaz. Hazır ki şifrəni yazıram. Dostlar, bir dənə də haşiyə çıxıb bunu deyim ki, burada mən çox görürəm həddindən artıq advanced bilən dostlar var. Siz darıxmayın. Biz yavaş-yavaş mövzu bə mövzu belə deyək də ged-gedə inkişaf elətdiricik. Bu bizim ilk dərsimizdir və sıfırdan iştirak eləyən dostlar var. Bu şeylər onlara görədir. Mən çünki indi bir iki dost WhatsApp-da bayaqdan yazır ki, ha bəs də bu nə şeylər danışırsan. Bu basic şeylər dostlar. Basic auditoriya üçün da biz sıfırdan başlayıq, advance-a doğru gedirik. Ona görə səbirli olun, advance mövzularda xırt dəyə tutacağam. 55 deyir ki, bu şifriyə dəyiş. Deməli bu şifriyə dəyişdim. Bundan sonra deyir ki,
Open a terminal Windows and use password the command. Bunu elədi. Bundan sonra deyir ki, deməli shell promptda passwordu dəyiş. Bunu da elədi hal-hazırda və deyir ki, log out olub. Yeni passwordla sistemə daxil ol. Biz log out oluruq və sistemə yeni təyin elədiyimiz şifrə ilə indi daxil olacağıq. Köhnə şifrəmiz artıq işləmir. Bir də dostlar, bunu da mən deyim, bir dənə bu şeyi də deyim ki, bizdə gördüyünüz kimi yeni şifrə ilə daxil olduq. Ondan sonra deyir ki, finish elə. Lab. Ups. Hə. Mən səhv yazmışam. Gördüyünüz kimi success verdi və deyir ki, geri qaytardı. Yəni bu labı uğurla eləmişik. Execute commands with burada biraz istədiyim mövzulardan danışacağam. Biz biraz da command line-a dip gedirik. Deməli biz command line-a daxil olduqdan sonra belə bir komanda var. Biz kimik? Who am I? Mən kiməm? Sizə deyir ki, siz hansı user altından qoşulmusunuz? Məsəl üçün, elə bir sistemə qoşulmusunuz ki, orada, bax, bu editable bir şeydir. Biz bunu dəyişdirə bilərik ki, burada bizə hansı prompt versin. Bunu biz user baxmaq istəyirik, hansı user altında. Qısaca, W vasitəsi ilə biz baxa bilərik, hal-hazırda sistemdə kimlər var. Mən görürəm ki, student user-ı var hal-hazırda sistemlərdə, sistemimizdə və deməli, baxın burada dostlar, deyir ki, TTY-dan qoşulub. Siz gələcəkdə burada PTY görəcəksiniz. PTY ilə TTY-in fərqi nədədir? Bu dərslikdə yoxdur, prosto ümumiyyətlə danışıram. TTY teletype deməkdir. PTY pseudo terminal deməkdir. Pseudo teletype. TTY fiziki konsoldan qoşulan istifadəçilərdir. Yəni, fiziki olaraq, necə ki, siz notebooka qoşulursunuz, ona görə teletype. Yəni, ümumiyyətlə, ilk dəfə bu necə olub? Bu Unix sistemində olub, ər-arvad olubdur, onlar bunu yaradır və adını qoyublar teletype. Yəni, bir şeydir də, televizor orada type-dir. Teletype, yəni type daxil eləməkdir məhdə. Ona görə bunun adı qalıb teletype. Və bu, TTY, fiziki konsoldan daxil olan istifadəçilərdir. Siz W eləyəndə sizə hal-hazırda sistemdə nə qədər istifadəçi. Baxın, gəlin belə eləyək. Bir dənə tab açaq burada. Və öz sistemimizə elə root adı altında bir daha qoşulaq. Ən sevdiyim şey copy-paste, ona görə bunu eləyəcəm. Paste. Ruta qoşulduq. İndi bir dənə who eləyirik. Baxın dostlar, görürsünüz. YouStudent 1-ə deyir ki, birinci TTY-dan qoşulub. Yəni, birinci teletype-dan qoşuldu. İkincisi də pseudo terminal. Bizim remote qoşulduğumuz bütün terminallar pseudo terminaldır. Fiziki qoşulduqlarımızsa TTY-dır. Bunu sadəcə demək istəyirəm. Hal-hazırda sistemimizdə olan userlara W ilə baxmaq olur. Mən kiməmə, who am I ilə baxmaq olur. Bundan sonra dostlar, biz nə edə bilərik? Biz məsəl üçün bir neçə komanda birdən-birə daxil eləyə bilərik. Mən məsəl üçün long list eləyirəm. Nöqtəli vergül qoyuram. Deyirəm, sistemdə kimlər var? Nöqtəli vergül qoyuram. Mən kiməm, who am I? Nöqtəli vergül qoyuram və deyirəm ki, cut ATC password ilə. Baxın, bir neçə dənə komandanın nöqtəli vergülünlə ayırdım, enter bastım. Və nəticəyə baxın. Deməli, birinci long list elədi, dediyim kimi. İkinci gəldi,
Yəni biz bir neçə komandanı nöqtəli və amma bu komandalarda belə bir şey ola bilər. Məsəl üçün mən nöqtəli vergülün arasında olmayan bir komanda yazıram. Fu bar. Məsələn bu komandalar yoxdur. Mən beləyəm. Bu chatda mənə etiraz eləyənlər üçündür. Hə, WhatsApp-da. Mən beləyəm. Bax bu komandalar yoxdur. Enter-ı basdım. Nə oldu? Nə baş verdi? Gəldi. Deməli, nə deyir? Baş. Fu command not found. Failed to search file. Errorlar verdi və deyir ki, baxın, baş. Mən beləyəm command not found. Yəni bu komandalar yoxdur. Yəni bu komandaları hal-hazırda yox bilir. Amma mən istəmirəm ki, olmayan komanda məsəl üçün run olmasın. Biz nöqtəli vergüllə ayırdığımızı başa düşdüyümüz kimi ardıcıl olaraq output-a verir, götürür və nöqtəli vergüllə komandaları ayırır və ardıcıl olaraq verir. İkinci optiondan biri isə ending-dir. Ending nə edir? Bax məsəl üçün ll and 2 dənə ampersand işarəsi. Who am I and işarəsi cut etc password. 3 dənə komandanı endingə yazdım. Soruşa bilərsiniz bunun fərqi nədir? İndi baxın dostlar. Mən endingdə bunu who eləsəm görürsüz, heç bir digər ending odur ki, məndən öncəki komanda uğurla başa gəlibsə, məni işlət. Yəni baxın, ll eləyirəm, who am I eləyirəm. Burada bir dənə də ending add eləyirəm. Deyirəm br məsəl üçün. Baxın, ll baş verdi. Ondan sonra, deməli, ll komandası baş verdi. Who am I əslində baş verməli idi. Hə, who am I da run olub. Görürsüz, student user göstərir who am I. Və br komandasında Okey dostlar. Bir dənə sonuncu sualımı bu ikinci bilirəm. Dostlar yazdı ki, yorulmuşuq. Məncə saat yarım bəsdir. Okey, bu chapter-ı qutarıb saxlayacağam. Gələn dərs çalışacağam. Mən 2 saat niyə eləmişdim? Mən 2 saat eləmişdim ki, belə deyək də, tez-tez keçək. Okey, saat yarım, yəni dostların çoxusu indi chatda yazır ki, yorulmuşuq. Bu chapter-ı qutarıb saxlayıram. Bir dənə ending-i, o-ring-i başa salım. Bir iki komandada şey eləyim, saxlayıram. Gələn dərsdən davam eləyərik. Mənə chatda etiraz eləyən dostlar, public-də də yazın ki, qoy hamı görsün ki, yəni. Deməli, qalmışdıq ending-də. Yəni, ending o deyir ki, məndən öncəki komand uğurla başa gəlibsə, məni run elə. Siz sabah skriptlərdə bu ending və endingdən çox istifadə edəcəksiniz. İkili nöqtə, yəni, bu çox vacib bir şeydir. Deməli. Bir də bunu deyim, baxın, Ctrl U bütün sətri kəsir, Ctrl Y paste eləyir. Yəni, siz hər hansı komandanı yazdınız, risk yazıcı, çünki ayda bundan qabaq filan şey eləməli idim. Ctrl U eləyib kəsirsiniz, istədiyinizi eləyirsiniz, Ctrl Y eləyib onu paste eləyirsiniz. Başa düşdünüz. Deməli, ending deyir ki, yalnız məndən öncəki komanda uğurla başa gəlibsə, məni run elə. Hansısa skript yazırsınız, deyirsiniz ki, ll yerinə yetsin, ondan sonra dalınca who am I gəlsin, ondan sonra dalınca, məsəl üçün, ondan sonra dalıca who am I gəlsin, ondan sonra dalıca məsəl üçün date komandamız var bizim, date gəlsin, tarixi göstərsin və bu aralıqda hansısa komanda yerinə yetməsə bizim skriptimiz fail olacaq. Bəs yaxşı, mən sabah skript yazıram, istəyirəm deyim ki, birinci fail olsa bu komanda yerinə yetir. Bunun üçün bizdə o-ring var, or. Baxın, yazıram ll or, 2 dənə pipe qoyuram, düz xət, date. Date komandası bizə tarixi göstərir. Hal-hazır ki, tarixi göstərir. Qısaca date komandasından danışım, keçirəm. Date komandasını default enter eləyəndə bizə qısaca tarixi göstərir. Date komandasının, baxın, optionları var. Məsələn, plus R eləsək,
bizə saatı 24 saatlik formatda göstərir. Plus kiçik R eləsək bizə saatı yəni standart bildiyimiz 12 saatlik formatda göstərir. Bundan başqa date komandasının həddən artıq çox argumentləri var. Məsəl üçün atıram plus X eləsəm bizə ayın tarixini göstərir. Ay deməli ay, gün və il formatında və başqa formatlara dəyişə bilərik bunu. Deməli mən eləmək istəyirəm ki, LL elə dalınca və yaxud date plus procent R saatı göstər. Enter vururam. Nə oldu dostlar? LL baş verdi ancaq. Date baş vermədi. Niyə? Çünki LL uğurla baş verdi. Amma belə eləsəm, fu. Date məsəl üçün plus X tarixi göstərdi. Görürsünüz? O ringo deməkdir ki, birinci komanda fail olsa məni çağır. Siz sabahları baş skript yazanda biz baş skript haqqında da danışacağıq. Siz sabah skript yazanda, baş skriptlər yazanda belə bir şeylə rastlaşacaqsınız ki, mən bir komanda yazıram, komandanı yazdım. Əgər bu komanda fail olsa, bax o ring sizə orada lazım olacaq. Ending və o ring sizə orada lazım olacaq ki, əgər komanda fail olsa, filan komandanı çağır. Baxın, ona görə ending və o ring bizə burada lazım olur. Ümid eləyirəm ki, ending və o ringi başa sala bildim. Qayıdırıq dəstimizə. Who am I dedim, date komandasım dedim, tarixi göstərir. Optionlarını göstərdim. Date, option, məsəl üçün plus. Qalan bütün optionları siz dostlar internetdə çox asanlıqla tapa bilərsiniz. Yəni, məsəl üçün, atıram, baxın. State command və giririk bütün Linux state haqqında rəsmi man səhifələri də var. Manlar haqqında falan danışacağam. Date və option və burada date baxın cürbəcür optionları falan hamısını izah eləyir. Dostlar, yorulan dostlarımız var deyəm, mən təklif eləyirəm 5-cə dəqiqəli fasilə veririk, 5 dəqiqə. Və bu musiqili fasilə olacaq. 5 dəqiqədən sonra mən gedin dostlar, əl üzünüzü, üzünüzü yuyun. Gəlin, davam eləyək, dayanmayaq, saxlamayaq. Chapter başa vuraq. Ondan sonra davam eləyərik.
Dostlar, necəsiz? Davam eləyək. Nə deyirsiz? Davam eləyək də, az qalıbdı. Biraz da sıxına çox az qalıb. Okey, bilirəm. Yorulmusuz. Ümid eləyirəm, əl üzüzü, üzüzü, yuduz gəldiniz. Çox az qalıbdı. 1-2 dənə də komanda göstərim, ondan sonra şey eləyirik. Deməli, dostlar, komandalardan bizim belə bir komandamız var, CAT. CAT komandası nəyinir? CAT komandası bizim, aha, doğrudan, komandalardan danışacağım. Komandalarda danışım, ondan sonra şey eləyək. Date-i dedik, pəsvedəni gördünüz, pəsvedəni gördünüz. Və bundan sonra bizdə belə bir komanda var. File komandası, ondan sonra CAT-ı deyəcəm. Paralel olaraq rəsmi dərsliyə baxıram. Ona görə şeydir. Yəni dərsli üzərindən keçirəm. Deməli, file komandası nə edir dostlar? File komandası Linux-da faylın tipləri olur, faylın tipləri olur. Və binary fayl ola bilər, executable fayl ola bilər, text fayl ola bilər. Çoxlu fayl tipi var. Biz faylın hər hansısa tip olmağına file komandası ilə baxırıq. Baxın. Pasvedə edirik və bizə deyir ki, bu ASCII 2 formatında yazılan text fayldır. Və yaxud belə eləyirik. Məsəl üçün atıram. User bin pasvedə. Bizə deyir ki, bu, baxın görürsünüz, bu deyir ki bizə GNU Linux Striped executable fayldır. Executable fayldır, görürsünüz. Yəni, yerinə yetirilən, yəni komandadır. Bax, buna dedi ki, text fayldır. Buna dedi ki, executable fayldır. Mən fayl zəkat eləsəm, deyir ki, belə bir şey yoxdur. Çünki zəkat yoxdur. Çünki mən səhv elədim. User bin zəkat. Zəkat. Bəli. Görürsünüz, deyir ki, baxın, bu ilə fərqinə fikir verin. Buna dedi ASCII 2 formatında yazılan text fayldır. Pasvedəyə dedi ki, executable fayldır. Buna isə deyir ki, script fayldır. Yəni, fikir verirsiniz, bizə file komandasından faylın tipini qaytarır. Burada elf görürsünüz, elf. Ümumiyyətlə, indi beyniniz də yorulub, bir dənə qısaca belə bir şey danışayım. Bir dəfə müəllimdən soruşublar ki, Massachusetts Universitetində niyə görə Linux-da hər şey belədir də, elfdir, ondan sonra servisdə adı daemon-dır, yəni daemon, şeytan, elf var, cron falan, yəni niyə görə adlar belə qəribə adlardır? O deyib ki, Linux hansı sistem əsasında yaranıb? Deyiblər ki, Unix. Deyib, Unix harada yaranıb? Deyib, Berkeley-də. Deyib ki, bəs Berkeley-də ondan daha öncə nə yaranıbdır? Deyiblər, nə yaranıbdır? Berkeley-də Unix-dən də qabaq LSD yaranıb və yəni bunu yaradan adamlar normal adamlar deyildi. Hamısı LSD-dən atıb yaradıblar. Ona görə belə adlardır. Elf, Daemon, nə bilim nə. Deməli, file komandası. Bundan sonra bizim bir komandamız da var. CAT komandası. CAT komandası vasitəsilə biz faylların içini oxuya bilirik. CAT, məsələn, sadəcə olaraq CAT nə edir? CAT faylın içini STD out-a yönləndirir və çıxır. CAT, məsəl üçün, atıram. Bayaqları açdığımız user bin zcat. Zcat. Görürsünüz, zcat faylının için açdı hal-hazır. Yox, zcatın bizə şeyini verdi, zcat. Zcat. Bizə zcatın daxilində. Zcat. Yəni concatenate cat komandasıdır və cat-la biz istənilən faylın daxilində oxuya bilərik. Bundan başqa bizim nə komandalarımız var? Bizim komandamız var head. Head nə edir? Head default olaraq arqumentsiz istənilən faylın
10 sətrini oxuyur. Gəlin bir dənə fayl açaq, elə həmin pəsvədə faylını açaq, pəsvədə. Görürsünüz? Head default olaraq həmin fayl, əgər katla açsaq, baxın, hc pəsvədə. Uzundur siyahı, amma headlə açanda. Bir də dostlar, baxın, terminalda, shell-də biz aşağı yuxarı eləməklə son komandalar, bunu da gələcəyəm, son komandaları gətirə bilirik. İşlədiyimiz son komanda, birinci komanda falan. Deməli, eləyirik head hc pəsvədə ilk 10-dur. Amma biz deməli, head komandasının minus n optionını qoyub, məsəl üçün eləyə bilərik ki, 5 sətri qaytar. İlk 5 sətri qaytar. Head pəsvədə. Görürsünüz 5 sətri. Yəni, burada minus n argumenti vasitəsilə biz istədiyimiz sətir göstərə bilərik. Məsəl üçün, 20 uzandı. Bir də bizim head komandasına yəqin ki, ayrıdır. İstənilən faylın ilk default olaraq 10 sətrin göstərir, minus n optionu ilə daha çox. Bir də bizim tail komandamız var. Tail əksinə ayaqdan göstərir. Yəni, aşağıdan default olaraq 10 sətir, tail. Və minus n optionun qoyub, məsəl üçün, default olaraq 3 sətir. Probel yadımdan çıxdı, ona görə error verdi. Amma tail komandasının sizə kömək olacağı ən böyük iş, siz demək olar ki, inşallah Linux administrator olandan sonra, ona görə, sorry, Əhməd yazıb yazdıqlarımı görünmür. Yazdıqlarımı görürsünüz, dostlar. Bir saniyə, mən özümdə bir dənə streamı açım. Dostlar, əgər yazdıqlarım görünürsə, bir dənə zəhmət olmasa deyərsiniz. Yəni, boş-boşuna. Yox, yox, görünür. Baxdım. Deməli, baxın, bunu danışırdım ki, yazdıqlarımı görsənir. Tail axırdan, ayaqdan 10 sətir default göstərir. Tailin ən əsas üstünlüklərindən biri minus F, minus F. Nə deməkdir? Yəni, canlı olaraq izdə deməkdir. Canlı olaraq izdə deməkdir. Okey, ola bilər. Okey, başa düşdüm. Düzdür. Bir dəqiqə onu tez düzəldim. Dostlar, indi siz mənim bütün ekranımı görməlisiniz. Super. Bunu gərək əvvəldən yazardınız, mən onu fikir vermirdim. Super. İndi bura kimi yəqin ki, normal biz başa düşürdüz də. Bir dənə zəhmət olmasa, odunuzu verin. Bura kimi danışdıqlarımda kimdə çətinlik olub, kim başa düşməyib, kimin sualı var. Yazın suallarınızı. Ruslar demiş, finişini primoydayıq. Çox az qalıbdır. Bir dənə səbirli olun, qutarıq ucu. Deməli, tail komandası, tail minus F optionu ilə biz, baxın, var log message, məsəl üçün eləyirik. Və permission denied verir mənə. Deyir ki, sənin permissionun çatmır. Ona görə eləyirik. Baxın, sətrin əvvəlinə qayıtmaq üçün Ctrl-A eləyirəm birbaşa. Sətirlər arası gəzmək üçün, dostlar, Ctrl, yəni sözlər arası gəzmək üçün.
Ctrl qabağa. Dostlar, Mac işlədənlər Command-la eləyəcək bunu. Windows işlədənlər Ctrl. Mən Mac işlədirəm deyə Command-ı basıram. Ctrl Y sətrin sonudur. Ctrl A sətrin əvvəlidir. Sudo tail eləyirik. Student. Student. Və baxın nə baş verir dostlar. Live olaraq bu faylı başlayır dinləməyə. Bax, bu sizə gələcəkdə logging falan eləyəndə mən sizə göstərmək üçün bir şey eləyəcəm indi. Elədiyim bilmədiyiniz şeylərə görə narahat olmayın. Mən bunların hamısının üzərindən keçəcəyəm. Sadəcə indi bir şeyi izah eləmək üçün başqa şeydən istifadə eləyirəm. Eləyirik belə. Deməli, sudo minus i eləyim. Sudo komandasını bilirsiniz. Tail minus f eləyirəm. Var log message eləyirəm. Bu indi live olaraq bunu dinləyir. Mən indi echo komandası var bizdə. Echo komandası bütün qarşısında götürdüyü arqumentləri götürür və ekrana ötürür. Yəni echo əks-səda salam, salam, salam. Yəni bildiyimiz echo sözünün mənasıdır. Yəni əks-səda verir. Salam, məsəl üçün. Siz fikir verirsiniz, mən ekranda elədikcə burada live olaraq logları dinləyir. Salam millət. Yazdım. Görürsünüz nə qaytardı? Salam millət. İndi baxın, echo eləyirəm. Bu mənim sətrimdir. Və bunu yönləndirirəm. Bunun std in, std out, std error haqqında ətraflı danışacağıq, narahat olmayın. Hal-hazırda mən dedim ki, echo komandasına sən öz əks-sədavı bax bu fayla yönləndir. Var log messages. Burada student user altındayım ona görə. Sudo. Bir saniyə. Sudo. Ola bilər ki, ümumiyyətlə var log message student, amma yaza bilməlidir. Yox, səhv elədim. Ctrl C, bir dəqiqə. Biraz dərsin sonunda mən də istəyirəm ki, tam olaraq başa düşəsiniz. Ümumiyyətlə var log message-sə icazə verməsə. Biz ora yönləndirəndə tail-də görünmürdü. Deməli, baxın, tail-də live-dir. Tail-də hər şey sudo minus i. Baxın, mən sizə göstərəcəm. Student. Baxın, tail-də görürsünüz. Start at hostname service. Tail-də live olaraq bizə bütün logları yönləndirir. Echo komandası. Echo komandası. Görürsünüz, gəldi. Salam, bu line mənimdir. Yəni, tail-f live olaraq bunu qulaq asır. Deməli, biz head-dan danışdıq, tail-dan danışdıq. İndi echo-dan da danışdıq. Echo. Salam, millət, necəsən? Məsəl üçün, salam, millət, necəsən? Echo komandası əks-səda verir. Echo komandası ilə biz gələcəkdə çox şeylər istifadə eləyib, çox xeyirlərin görəcəyi echo komandasının. Hələlik bilin ki, echo komandası əks-səda qaytarır. Bundan sonra biz ending-i, oring-i keçdiyi, nöqtəli vergüllə komandaları ard-arda run eləməyə keçdiyi. Bəs yaxşı, bizim həddən artıq çox bir line-ımız var. Məsəl üçün, ey fələk, ey ilə külək, qaldır onu, biz də görək. Məsəl üçün, belə bir uzun line-ımız var. Və mən istəyirəm ki, onu hissələrə bölüm, düzdür. Bax, bizdə belə bir şey var. Ey fələk, backslash qoyub, backslash qoyub. Enter-i bassaq, o bizdən output-un dalını göstərəcək. Ki, gözləyəcək ki, haydi, arxasını göndər. Ey fələk, eylə, külək, qaldır onu, bizdə görək.
Gördünüz? Yəni line by line düşdü. Və yəni dostlar üzr istəyirəm, bildiyim bir dənə şeir budur. Mən ona görə kanalın adını 18 plus ayçı qoymuşam, amma məni qınamayın. Bildiyim, başa düşdüyümüz kimi backslash bizi line by line atacaq. Bundan sonra nə komandalarımız qaldı? Bir neçə faylı birdən oxuya bilərik. Cut etc password slash etc tutaq ki grab 2 fi. Məsələn, biz bir neçə faylı birdən-birə cut vasitəsilə oxuya bilərik. Gördüyünüz kimi bunda permission denied verdi. Ard-arda yazaraq. Header dedik. VC nə komandadır? VC bildiyimiz VC deyil, dostlar. Bildiyimiz VC deyil. VC world count sözün qısaldılmış formasıdır. Hə. World count məsəl üçün minus L optionu ilə HC password etsək bizə deyir ki, burada yox. Default olaraq minus L-siz eləsək, minus option-siz eləsək, world count nə edir? Bizə deyir ki, bunun içində 41 dənə sətir, 98 dənə line, 2336 dənə hərif var bu faylın içində. Və biz VC-nin minus minus help eləsək, gələcəkdə help falan, minus L qoysaq line, minus M qoysaq character, minus C qoysaq byte-in görə bilərik. Burada çıxartdığı da səhvlərimizə biri byte-dir. Mən səhv dedim. Minus C gördüyünüz kimi charakterisi götürür. Minus L, minus L line-ları götürür. Yəni bu faylın içində neçə dənə line var. Tabulation izah elədim. LS tab tab basırıq. Avtomatik çıxır. Long command, bax bu dediyimdir. Backslash-lə. Backslash ilə əlavə eləyə bilirik. Backslash-ı demişdim. Aha, əsas məsələ. Biz bu qədər komanda yazmışıq, dostlar. Və siz, məsəl üçün, yadınızdan nəsə çıxıb ki, mən nə eləmişəm? Linux-da belə bir komanda var, history. History vurub enter eləsək, biz bütün komandalarımızı görəcəyik. Görürsünüz, history. Mən Tumux-dan çıxım, sizi çaşdırmamaq üçün, Ctrl-C. Bəli. History. Baxın, görürsünüz, bu bizim komandalarımızın historisidir. Bəs yaxşı, belə bir şey deyim. Mən istəyirəm 54-cü komandanı run eləyim. Mən nida 54 yazsam, avtomatik olaraq, baxın, getdi və 54-cü komandanı run elədi history-də. Deməli, beləliklə, biz history eləyib, komandaya baxıb, dəyə bir də həmin komandanı yazmayıb, məsəl üçün, nida 71 yazıb, həmin komandanı çağıra bilərik birbaşa olaraq. Bu history-in optionudur. Bir də məsəl üçün biz bir komanda yazırıq. Firewall cmd minus minus list all. Baxın, mən yazıram firewall cmd minus minus list all. Mənə deyir ki, sənin permissionun yoxdur. Ekranın alt hissəsi görsənir. Firewall CMD yazdım və bilə-bilə student yüzünü. Mənə deyir ki, sənin permission yoxdur. İndi mən bu boyda komanda bir də təzdən yazmalıyam. Yox. Siz sudo nida-nida eləyəndə görürsünüz student avtomatik olaraq nida-nida gedib sonuncu komandanı çağırır. Baxın, gördünüz. Avtomatik olaraq getdi. Yəni sudo sudo nida nida eləyirəm. Getdi ən sonuncu komandanı çağırdı. Bu bizim, yəni nida nida hər dəfə şey eləməmək üçündür. History-ni dedi, nidanı dedi, shortcutları dediyim, Ctrl-A sətrin əvvəli, Ctrl-A sətrin sonu, Ctrl-U kəsmək, deməli, və şeyləri oppanmağı da dedim. Bu bizim quizimizdir. Yəni, belə deyim də, sizə 5 dəqiqə vaxt verirəm, buna rahat baxın. 5 dəqiqə yox, 2 dəqiqə verirəm, rahat baxın, cavablandırmağa çalışın, sonra cavabları göstərəcəm.
Dur. Allah. Qlitsin içmə. Dostlar, 2 dəqiqə bitdi. Davam eləyirəm. Burada sizlər çoxdur sual cavablar. Bunları kopya eləyib sizə atıram. Siz də kopya eləyin, götürün zəhmət olmasa. Bir saniyə, indi kopya eləyib atacağam hamısını. Siz götürün. Bu niyə düşmür? Okey, düşmür, belə eləyəcəm. Bir saniyə. Ctrl C, bunu özünüzə götürün. Yox. Bəzər formada düşdü. Okey, bunu mən Evernote-da qeyd eləyib sizə şeyr eləyərəm. Deməli, solutionlar 1C, 2C, 1C, yo, 1Y Tehran yazmışdı, okeydir. 3C, 4A, 5D və s. Bunları atacağım sizə. Solutionlar budur. Access command line-ın labını eləmirəm. Çünki command line haqqında ətraflı danışdıq. İstəyirəm tez keçim görüm bizdə nələr var mövzular. Summary. Bu chapter-ın da sonuna gəldik. Dostlar, sabahları bu gün əslində planlaşdırırdım 3-cü və 4-cü chapter-ı da keçim. Sadəcə olaraq belə deyək də 2 saat artıq yetərincə vaxtdır. Siz də yorulursunuz, mən də yoruluram. Yox, PDF-i Tehran paylaşa bilmərəm. Çünki icazə verilmir, olmaz, elə buradan keçirəm. Qəşəng olar, düzdür. Əhməd, çox əla fikirdir, elə Telegram qrup açıb şeyr eləyərəm, super. Bunu eləyəcəm. Dostlar, belə məsləhətləriniz varsa verin. Yəni, belə deyək də, YouTube platforması streamer kimi ilk dəfədir dərs deyirəm. Ona görə nə məsləhətləriniz oldu? Əla Əhməd, düppə düz, Telegram qrup açıb, elə Telegram qrupda bunları şeyr eləyəcəm. Deməli, dostlar, dərsimiz bu qədər. Yox, sabah dərs yoxdur. 2, 4, 6-dır dərslər 2 saat olmaqla. Bəzən işdən yorğun gələndə saat yarım eləyəcəm. Çünki mənim də aparatım ətdəndir. Sesiyanın əvvəlində dediyim kimi. Hə. Dostlar, bura kimi nə suallarınız var? Hə, bu günləri 6-dır, Ruslan. 2, 4, 6, sabah dərs yoxdur. Sabah bəlkə elə-belə stream açdım, ümumiyyətlə nəsə haqqında danışmağa. Sabah çalışacağım, DevOps mövzusunda video hazırlayayım. Mən paralel olaraq, bunu deyim ki, dərsimiz qutardı. Gələn dərs biz Managing File From Command Line-ı keçəcəyik və sabahki, gələn dərsimizdə, sabahki yox, gələn dərsimizdə Managing Files və Get Help, Red Hat və... 2 saat ərzində nə çatdırsam onu keçəcəyəm dostlar. Bax, belə deyim. 2 saat ərzində nə çatdırsam. Amma chapter-ı başladımsa chapter-ı mütləq olaraq sona verəcəm. Bunu da deyim. Deməli, dərsimiz bitdi. Dərsə aid kimin nə sualı varsa versin. Kənar olaraq bunu deyim ki, sabahları DevOps haqqında başlayacağım video hazırlamağa. Paralel olaraq DevOps videoları eləyirəm. Kursu, Əhməd, maksimum çalışacağım ki, 2 aya eləyim. Ona görə həftədə 3 dəfə eləmişəm. Və sonunda 2 aydan sonra comprehension review deyilən, yəni test imtihanını eləyəcəm ki, Hanvus test imtihanından keçəsiniz. Maksimum elə eləyəcəm ki, Red Hat Certified System Administrator imtihanına hazır olasınız Hanvus. Paralel olaraq dediyim kimi DevOps-dan videoları hazırlayacağım. Sabahları DevOps videoları hamısı offline olacaq. Offline olan videolar mənə daha asandır. Çünki
Onlayn olaraq özünüz bilirsiniz, nəsə problem çıxa bilər, uşaqlar yorulur, amma offlayn. Amma bütün dostlardan xahişim budur ki, 5 dəqiqəmiz qalıbdır. Çox sağ ol Tural, Allah cümləmizdən razı olsun. Videolara live baxın. Mən psixoloji olaraq bunu deyim ki, belə bir şey var ki, çox adam təlim alır, şey eləyir, ona elə gəlir ki, bu təlimi aldım, sonra baxaram eləyəcəksinizsə, mən sizə garantiya verirəm ki, bu sonram 3 ay, 4 ay, 5 ay çəkəcək və çox çətinləşəcək. Ona görə direct olaraq Retat, bəli, Malik, deməli Retat administrator bitirəndən sonra live DevOps sessiyaları olacaq. İndi DevOps-a offline, yəni videoları hazırlayıb atacağım. Amazon da var DevOps-un daxilində, Terraform da var DevOps-un daxilində. Dediyim kimi, LinkedIn-də paylaşım eləmişdim. Başlayacağım Git-dən, keçəcəm Docker-a, Kubernetes, AWS falan filan, orada detallı yazmışam statusumda. LinkedIn-də çox xahiş edirəm, statuslara baxın. Orada yəni qeyd eləyirəm. Deməli, dostlar, bu qədər. Nəsə demək istəyirdim, yadımdan çıxdı. Özüm də biraz tez-tez. Hə, offline videolar hazırlayacağım. Offline videolar daha asandır. Növşüm edit eləmək falan olur. Bu qədər. Əgər sualınız falan yoxdursa, mən yenə də musiqili fasilə ilə dərsimizi bitirmək istəyirəm. Hamınıza uğurlar. Mənim üçün çox xoş oldu. Ümid eləyirəm ki, gözləntilərinizi qarşıladım. Hər hansısa improvement eləyə bilərəmsə, mütləq yazın. LinkedIn-də də yazın. Və hamınıza uğurlar. Hamınızı gələn dərsdə mütləq görmək ümidi ilə. Çox xahiş edirəm, dərslərə baxın. Sonra deyib kənara atmayın. Sağ olun. Görməyim ümidilə çox xahiş edirəm. Let me go.